Hamınızı xoş gördük. Adım Davud Məmmədovdur. Deloitte şirkətinin nümayəndəsiyəm. Deloitte şirkətində audit menecer vəzifəsində işləyirəm. Məni bu proqrama, kursa, təlimə bilmirəm adı nədir. Cəlb etdikləri üçün təşəkkür bildirirəm. Yəni ABŞ təhsil məzunların ictimai birliyinə. Maraqlı mövzumuz var bugün. Olduqca maraqlı mövzudur. Mən deyərdim, Azərbaycanda o qədər də praktiki tədbiqi bugünkü gündə olmayan bir mövzudur. Azərbaycanda biri o qədər yayılmamış. Yəni, Azərbaycan elə bir iqtisadi o mühitin nümayəndələrini götürsək, bugünkü günün top menedjerlərini biz götürsək, onların arasında biri o qədər önəm verilməyən bir mövzudur bu. Yəni, nədən gəlir o? Nədən irəli gəlir? İndi başa düşəcəyik. Siz özünüz, indi neçənci kursdasınız bilməm, 3-də, 4-də və s. Artıq olubmu belə bir fən sizdə? Yəni, keçmiş məncə artıq ümumi iqtisadi kursun məncə bir tərkib hissəsi olmalıydı bu. Beynəlxalq maliyyə heç bir, yəni ümumiyyətlə, heç bir kurs zamanı toxumamışsınız bunu. Yəni, ən elementar bir nümunə verim. Valyutaların məzənnələri necə formalaşır deyə. Keçmiş yəqin ki. Bu uşaqları tanıyıram mən. Yəni, mən bildiyim qədər makroekonomik dərslərində buna toxunulurdu. Yəni, iqtisadi şey, tədiyə balansı, idxal, ixrac, bunların balansı, xarici valyutalar, onların məzənnələri necə formalaşır. Ümumiyyətlə, necə təsir edir iqtisadiyyatı. Məncə bu mövzu sizə tanış olmalıdır. Ona görə bizim 2 saatımız var bugün. Əslində 2 saat ərzində mənə belə bir kitab vermişdilər. Mənim yaxın dostlarım soruşanda ki, hansı kitabın üzərində mən, yəni bu təqdimatı şey edeyim, qurum, mənə bu kitabı verdilər. Bu kitab görürsünüz, kifayət qədər qalın kitabdır. Bu kitabı təbii ki, 2 saat ərzində nəinki söyləmək, nəinki təqdim etmək, hətta bunun heç mündəricatını oxumaq mümkün deyil məncə. Ona görə biz bugün çalışacağıq ən əsas, ən başlıca məqamlara toxunaq. Bu məqamlar hansılar olacaq? Deməli, beynəlxalq maliyyənin əsasları, ümumiyyətlə, bir əsaslar nədən ibarətdir? Yəni, nədir bu ümumiyyətlə? Beynəlxalq maliyyə adi maliyyədən nə ilə fərqlənir? Niyə görə biz bunu ayırırıq? Niyə görə belə bir elmin, yəni bu ayrı hissəsi kimin müəyyən edilib? Kim buna belə bir ad verib? Niyə görə veriblər? Niyə görə ayırıblar? Bundan danışacağıq. Beynəlxalq valyuta sistemləri mövcuddur dünyada. Bunlar nədir? Bunlardan kim faydalanır? Bunları irəli gətirən, ortaya çıxardan nədir? Hansı səbəblərdir? Bunlardan danışacağıq. Və tədiyə balansı nədir deyə makroiqtisadi baxımdan baxacaq. Makroiqtisadi prizmadan baxacaq ona. Deməli, beynəlxalq maliyyənin bir çox təriflərə rast gəldim. Sözün düzü, bir universal bir tərifi yoxdur beynəlxalq maliyyənin. Əsas hər bir tərifdə, yəni rastımıza gələn terminlər hansılardır? Ölkələr arası, beynəlxalq aləmdə ölkələr arasında mövcud olan valyuta münasibətləri və makroiqtisadi münasibətlər. Bunlar çox belə, necə deyim, ümumi bir anlayışdır. Bunun daha konkretləşdirsək biz, nədir bu? Ölkələr fərqli olduqlarına görə onların fərqli iqtisadi mühitləri var. Onların fərqli iqtisadi qanunları var. Onların fərqli valyutaları var. Amma onlar öz aralarında müəyyən bir formada ünsiyyətdə olmalıdırlar. Müəyyən formada əməkdaşlıq etməlidirlər. Bunları bir araya gətirən beynəlxalq maliyyədir, maliyyə baxımından təbii ki. Bunların arasında
olan əqdləri, olan əməliyyatları həyata keçirən beynəlxalq maliyyə sistemidir. Valyuta sistemi deyəcəyik biz buna bundan sonra. Sözün düzü monetary system deyilir ona ingiliscə. Kiminsə alternativ tərcüməsi varsa, monetary system sözünün Azərbaycan dilinə təklif eləsin. Mən onu valyuta sistemi kimi tərcümə eləmişəm. Monetar sistem, monetar sözü varmı Azərbaycan dilində kəlməsi? Varmı? Okey, monetar sistem deyək, fərqi yoxdur. Yəni, əsas məsələ, əsas problem hardan gəlir? Ölkələr fərqlidir, valyutalar fərqlidir, vergi qanunvericiliyi fərqlidir, sərhədlər var. Sərhədlər olduğuna görə nə var? Gömrüklər var, gömrük idarələri var. Ticarət o dərəcədə də sərbəst deyil. Gömrük fəsadları var, belə deyək. Deməli, ümumiyyətlə, elm olaraq, yəni elmin, maliyyə elminin bir hissəsi olaraq beynəlxalq maliyyəni ortaya gətirən nədir? Yəni, ümumiyyətlə, niyə bunu ayırıblar, ayrıca öyrənmək istəyirlər? Daha təfərrüatı ilə, daha, necə deyim, daha incəliklərinə getmək istəyir maliyyə elmi. Nədir səbəbi? Son illərdə baş verən proseslərdir. Son illərdə bizim şahid olduğumuz qloballaşma prosesidir. İqtisadi inteqrasiyadır. Bu iki proses bərabər olaraq, yəni paralel olaraq hər zaman davam edir. Yəni bunun qarşısını məncə almaq istəyən də yoxdur. Yəni almaq da mümkün deyil mən deyərdim. Qloballaşma ilə iqtisadi inteqrasiya. İstənilən nümunə istəyirəm sizdə. Nədir? Qloballaşmanın bir nümunəsini verin mənə. Və yaxud iqtisadi inteqrasiyanın bir misalını çəkin. Nə ola bilər? Buyurun, deyin. Beynəlxalq valyuta bir təşkilatdır. Bir həyatımızdan bir misal çəkək. Qloballaşmanın misalı olaraq. Biz öz həyatımızda necə onu hiss eləyirik? Mən iPhone işlədirəm. Siz iPhone işlədirsiniz. iPhone-u istehsal edən Azərbaycan şirkəti deyil mən bildiyim qədər. Başqa? Çox bir misallar var əslində. İqtisadiyyətə nəzər yetirsək, qloballaşma nə də özünü biruzə verir. Xanım dediyi misal. Yəni, istehsalçılar, demək olar ki, bu auditoriyada əyləşənlərin, bu saat əynində olanları biz düşsək, sizin soymamaq şərti ilə belə düşsək masa üzərinə, ola bilsin bütün ölkələrin istehsal şirkətlərinin adları çıxacaq ortaya. Ən azı hər bir inkişaf etmiş ölkələri deyirəm. Yəni, bir top ola bilsin 20-30 ölkə. Düzdür mü? Deməli, istehsalçılarımız fərqlidir. Və biz hər bir ölkədə bütün ölkələrin istehsalçılarının məhsullarından istifadə edirik. Bu bir tərəfi. Digər tərəfi, şirkətlər baxımından. Mən bir şirkətəm, mən bir istehsalçıyam. Mənim üçün nə xeyri var onun? Təbii ki, mən sata bilirəm bütün dünyaya. Başqa? Ucuz işçi qüvvəsi cəlb edirəm. Necə cəlb edirəm? Hara gedirəm? Çıxıram ölkə də xaricinə. Gedirəm Asiya bazarına, Afrika bazarına. Orada onların ucuz işçi qüvvəsindən bəhrələnib özümə nə qazanıram? Bir şirkət olaraq. Bəli, mənfəət o marjamı artırıram. Çünki mən öz işçimə 1000 manat ödədiyim halda Afrikalı bir işçiyə eyni işə görə 100 manat ödəyirəm. Bu şirkət baxımından. Digər şirkətin nə faydası var qloballaşma? Məsəl üçün, Azərbaycan şirkətlərini götürək. Azərbaycan şirkəti məncə Çində heç bir şey hələ də istehsal etmir. Amma bizim bu saat, bugünkü gündə Azərbaycan şirkətinin də qloballaşmadan bir alacağı bir faydası var artıq. Nə ola bilər o? Təcrübənin öyrənməsi, razı. Razıyam. İş yerlərinin artması. Xarici işçilərin bura gəlməsi, yəni onu nəzər tutursun, yəqin. Yoxsa nəyin hesabının artması? Başqa? Risklərin bölüşdürülməsi, okey. Əgər mənim biznesim artıq dünyaya yayılıbsa, yəni mən dünyanın bir neçə ölkəsində mənim şirkətlərim varsa və yaxud şirkətlərim o törəmə müəssisələri varsa, onda hə. İnvestisiya deyildir. İnvestisiya. Mən nə cəlb edə bilərəm? Mən öz ölkəmdən çıxıb kənara, əgər mənim biznesim doğrudan da bu ölkədə əlverişlidirsə, mən onu çıxardıb xaricdə bir növ kiminsə loru dilində desəm, kiminsə diqqətini cəlb edib, onun gözünə soxub
deyib ki, qardaş, bax, mən bu pulu burada qazanıram. Amma mənim imkanım bir o qədər böyük deyil. Mənim imkanım bir o qədər geniş deyil. Gəl mənə investisiya qoy, yatır, müəyyən bir payı sənə satıram, bərabər bu işi görək, mən sənin pulundan faydalanım, sən də mənim ideyamdan faydalan və yaxud mənim know-how-umdan faydalan, fərqi yoxdur. Mən pul cəlb edə bilirəm. Başqa necə pul cəlb edə bilinir bugünkü gündə? Çox məşhur bir... İxrac necə? İxrac o öz yerində, yəni mən ixrac edirəmsə, təbii ki, mən qazanıram. Amma xaricdə mən nə cəlb edə bilərəm? Puldan başqa, işçidən başqa, kapital, yəni pul kapitaldır, əslində mən ola bilsin, bir az şey etdim. Bəli, bəli, mən bir tək investordan deyil, mən kapital bazarlarına çıxa bilərəm. Kapital bazarlarına çıxdığım zaman nə baş verir? Mənim artıq səhmlərim beynəlxalq bazarlarda sərbəst alınıb satılır. Bu nə anlamına gəlir? Mən bugünkü gündə Bakıda olaraq bir şirkət işlədərək, mənim kapitalımın sahibi, mən bilmədiyim bir adam olur xaricdə. Qvatemalanın hansı sakin olur. Gedir mənim şirkətimin səhmini birja vasitəsilə, internet vasitəsilə alır. Almaqla mənə pul vermiş olur. Mən də o pulu özdə burada Bakıda istifadə edirəm. Yəni, onun xəbəri olmur ki, ümumiyyətlə, hara gedib pul. Yəni, təbii ki, onun da o qərar verilməsinə görə mənim şirkətimin bir növ adı olmalıdır, ismi olmalıdır. Amma, yəni, təsəvvür edin, 50 il bundan əvvəl siz kapital cəlb etmək üçün gərək ya öz pulunuz olardı, ya kredit götürərdiniz. Bugünkü gündə siz, bəli, siz beynəlxalq kapital bazarlarına çıxıb, demək olar ki, tanımadığımız bir adamın pulunu cəlb edirsiniz öz işinizi. Bu, böyük bir deməli, üstünlükdür. İqtisadi inteqrasiya nədir? İqtisadi inteqrasiyanın misalları var bizdə. Nəyə deyilir iqtisadi inteqrasiya? buyurun. Bəli, dövlətlərin arasında mövcud olan istənilən sərhədlərin, fəsadların, limitlərin, nə bilim, məhdudiyyətlərin tam aradan qaldırılması da deməzdim. Müəyyən qədər, bəli, müəyyən qədər azalması, silinməsi. Yəni, bunların liberallaşdırılması. Buna liberallaşmaq deyirlər yəqin ki. Nəyə gətirib çıxadır və səbəbi nədir əslində? Niyə görə buna gedir dövlətlər? Niyə görə dövlətlər öncədən qapalı idi? Öncədən istəmirdi, yəni öz sərhədlərini açsın. Kimisə gəlib icazə versin ki, gəlsin orada ticarətlə məşğul olsun, gəlsin istehsal. Amma bugünkü gündə biz çıxırıq başqa bazarlara və oradakı mühit elə açıqdır ki, elə liberaldır ki, biz orada sərbəst olaraq biznesimizi qururuq. Niyə görə o ölkələr belə yaxşı olub, yəni bizə qarşı və yaxud biz digər ölkələrə qarşı dəyişmiş öz münasibətimizi? Buyurun. Sadə edilirsə, əvvəl ölkələr daha çox, əsəbirəm bu sözcüz olaraq, buyurun, agresiv idi. Bəli. Hansısa bir yenilik kəşf varsa, bunu bəli, öyrənməsini istəmir. Amma bəli, zamanla paylaşmaq var. Bəli, yəni, hansı bir nəzəriyyə var, adı yadımdan çıxdı o alimin. Bəli, müqayisəli, bəli, üstünlüklərdir, nədir, nəsə belə bir şey. Bəli, bəli. Ricardo onunki idi, deyirsən. Bəli, bəli. Yəni, paylaşmağın son nəticə itibarilə hər bir iştirakçıya daha çox faydası var, nəinki siz onu qapalı saxlayıb, özünüzdə saxlayasınız. Yəni, bəli, hətta biz təsəvvür etsək ki, bizim, misal üçün, dünyamız 5 ölkədən ibarətdir. Mən də o ölkənin birisiyəm. Hətta mən heç bir yenilik, heç bir, necə deyim, hansı inkişafa bir təkan vermirəmsə və onu etməklə, yəni yenə də qapalı saxlayıram öz sərhədlərimi, digərlərini içəri buraxmıram, yenə də mən uduzuram. Mən açsam sərhədlərimi, düzdür, hamı gəlib məndə nəsə satacaq, çünki mən heç arada heç nə satmıram. Hamı gəlib mənim ölkəmdə satacaq. Yenə də mən qalib gəlirəm. Niyə görə? Yəni, öz öncəki vəziyyətimə görə qalib gəlirəm. Niyə görə? Çünki nəyəsə öyrənmiş oluram ən azından. Əgər mən geridə qalmışamsa və mən yenə də qapalı saxlayıramsa, birdən ayaman, kimsə gələr məndə bir mal satar və elə o qapalı qalmaqda davam edirəmsə, mən heç vaxt onu da inkişaf etməyəcəm. Necə inkişaf edim? Yəni, mən bu niyə görə misal çəkirəm? Bizim bugünkü vəziyyətimizə çox bənzərdir. Bizim bugünkü durumumuza, iqtisadi durumumuza çox bənzər vəziyyətdir. Nə ixrac edirik biz bugün neftdən başqa? Nar soku. O da yaxşı bir şeydir. O da bir... Bəli, amma yetərli deyil. Biz ona görə nə edirik? Biz çalışırıq,
investisiyaları daha çox cəlb edək ki pulla bərabər, kapitalla bərabər bizə bir bilik də gəlsin, bir təcrübə də gəlsin. O insanlar hansılar ki, bugün gəlir burada xarici işçilər, hansılar ki, gəlir və biz deyirik, şikayətlənirik, niyə onlar bizdən 10 dəfə çox maaş aldı? Var yəqin ki, bunun nə hansısa ədalətli tərəfi. Düşünmüsünüzmü o barədə? Hələ iş axtarırsınızmı? O barədə düşünəndə fikirləşəcəksiniz ki, bəli, çox güman ki, onların burada o qat-qat artıq pulların alınmasının arxasında nəsə durub, məntiqli bir məntiq durub əslində, bir necə deyim, bir rasionale deyirlər onu ingiliscə. Bəli, yəni rasionallıq bir komponent var orada. Və o komponenti biz bugün bilirik, ona görə də biz çalışırıq inteqrasiya edək dünyaya, sərhədlərimizi mümkün qədər açaq. Bu iki amil nəyə gətirib çıxardıb? Beynəlxalq maliyyə elmi aktuallaşıb. İndi bir tərəf, bu bir tərəfdən baxaq. Siz hansı bir şirkətin maliyyə menecerisiniz? Tutaq ki, yerli şirkətdir. Yerli şirkətdir və onun xaricdə hansısa bölmələri var. Tutaq ki, Azərbaycanın nar sokunu istehsal edən bir şirkətimiz var. Və o gedib artıq Azərbaycanda inkişaf edib kifayət qədər, gedib Gürcüstanda da bir dənə zavod açıb, nə bilim, Rusiyada bir zavod açıb və fəaliyyət göstərir. Siz həmin şirkətin Bakıda baş ofisində maliyyə menecer işləyirsiniz. Sizin qabağınıza çıxan problemlər, maliyyə problemləri, maliyyə məsələləri hansıları ki, siz öncə həll edirdiniz ölkə daxilində, İndi artıq onlar beynəlxalq aləmə çıxır o problemlər və beynəlxalq elə bir necə deyim, beynəlxalq səviyyəyə düşərkən o problemlər onların yeni elə bir şeyləri gəlir, ortaya çıxır problemləri. Hansılar ki biz onlara risk deyirik. O risklər öncə mövcud deyildi sizin üçün. Valyuta riski və siyasi risklər. Bu bir komponentdir. Bazar xüsusiyyətləri və daha geniş imkanlar. Yəni bu üç komponent bu nədir? Bunları biz qeyd etmişik. Bu, normal maliyyə menecerinin, transmilli şirkətin maliyyə menecerindən fərqləndirən 3 amildir. 3 əsas, necə deyim buna, komponent deyim, yəni hansısa bir kateqoriyadır. Okay? Bu kateqoriyaların hər biri müəyyən risklər yaradır və müəyyən imkanlar yaradır. Yəni, bunlara demək olmaz ki, bu sadəcə problemdir, bunu hansı bir yolla biz həll etməliyik. Xeyr, bu həm də imkan yaradır. Hər bir risk əslində imkan yaradır. Biz o riski götürərkən özümüzə ola bilsin imkan yaradıb nəsə qazana biləcəyik və ola bilsin əksinə nəyisi itirəcəyik. Gəlin birincisinə baxıq. Valyuta və siyasi risklər. Valyuta riskləri. Valyuta riski nədir? Nə kimi valyuta riski məndə? Mən Azərbaycanlı baş menecer, maliyyə menecer Bakıda oturub, Gürcüstanda və Rusiyada mənim əməliyyatlarım var. Yəni, kiçik bir şirkətlərim var, hansılar ki, eyni işlə məşğuldur. Mənim istehsal etdiyim soku, mənim texnologiyamdan orada istehsal edirlər, meyvə suyunu. Düzdür mü? Valyuta riski nədir mənim üçün? Məzənnə riski. Yəni, mən bu soku istehsal edərkən bunun maya dəyərisi 10 manatdırsa, mən bunu Azərbaycanda satarkən 12 manata satıram və mən bundan işimi bitmiş bilirəm. Yəni, mənim bir maliyyə menecerim kimin, mənim üçün 2 manat markup kifayətdir, düzdürmü? Xarici çıxanda isə mən onu Gürcüstanda və Rusiyada onların valyutası ilə satıram. Mən bunu 10 manatla, bunun maya dəyərisi dəyişmir, bu dəyişməz olaraq qalır. 10 manat olaraq qalır. Xaricdə isə, buyurun, xaricdə isə mən bunu satanda mənim məruz qalacağım valyuta riski var, məzənnə riski var. Əgər orada mənim istehsalatımda heç nə dəyişmir, mən davam edirəm öz işimə, amma birdən-birə nəsə baş verir və Gürcüstanın larisi Azərbaycan manatına nisbətən başlayır ya bahalaşmağa, ya ucuzlaşmağa. Dəyişir kurs. Yəni, mən bunu bundan öncə 12 manata satanda bu elirdi misal üçün 20 lari. Kurs dəyişdiyi nəticəsində mən artıq bunu 30 lariyə satmaq məcburiyyətində qalıram. Çünki lari ucuzlaşdı manata qarşı. Mənim isə maya dəyərim dəyişir, baxın, mənim maya dəyərim manatla formalaşır. Və nə baş verir? Mən bunu 30 manata başlayıram, 30 lariyə başlayıram satmağa Gürcüstanda və nə baş verir? Onların yerli sokları artıq mənimkindən daha ucuzdur, qat-qat ucuzdur və dadında da ola bilsin o qədər keyfiyyətsiz deyil.
Düzdür mü? Mən başlayıram öz bazar hissəmi itirməyə. Bazar payımı. Düzdür mü? Bu valyuta riskidir. Siyasi risk niyə görə biz bunu qeyd edirik? Sözlüsü, mən bu məsələdə biraz ilişdim yaz. Başladım düşünməyə. Siyasi risk əslində ölkə daxilində də vardı. Nə düşünürsün? Əgər sənə fəaliyyət göstərdiyin beynəlxalq məkanda bəli. Bəli. Bu artıq məni mənfi olaraq mənə təsir edəcək. Bəli. İkinci bir tərəfdən bəzi millətlər arasında problemlər ola bilər. Bəli. Dövlətdə bəzi qruplar ola bilər. Bəli. Yəni burada tamamilə doğrudur. Bunu niyə görə ayrıca vurğulayıblar siyasi riskləri? Demək istəyiblər ki, əslində xaricdə olan siyasi risk və ölkə daxilində olan siyasi riskdən nəyə görə fərqlidir? O mənim üçün daha gözlənilməzdir. Daha mən onu idarə edə bilmirəm faktiki olaraq. Öz riskimi mən müəyyən qədər çalışıram, nəsə edim yəni burada. Çünki mən tanıyıram bu ölkəni. Mən bu ölkənin içindəyəm. Burada mən bilirəm ki, burada müəyyən proseslər gedir. Xarici ölkələrdə mən fəaliyyət göstərəndə birincisi olaraq çoxdur. İkincisi də mən orada deyiləm. Yəni mənim idarə etmə qabiliyyətimdən uzaq bir şeydir o. Və orada nə olursa o artıq mənim üçün lotereya kimi bir şeydir. Azərbaycanda nəsə olursa mən bunu öngörə bilərəm. Müəyyən yəni səviyyədə. Amma xaricdə olanları mən ümumiyyətlə öncə bilə bilmərəm nə baş verə bilər orada. O yüzdən siyasi riskləri ayrıca kateqoriya kimi beynəlxalq maliyyənin bir problemi kimi gətirirlər, ortaya çıxarırlar. Okey, bunu aydın elədik. Bazar xüsusiyyətləri, bu nə kateqoriyadır? Bu problemdirmi, imkandırmı, nədir bu? Bu mənim üçün baş ağrısıdırmı, yoxsa bu mənim üçün nəsə mənim qazana biləcəyim bir şeydir? Buyurun, buyurun, deyin. Siz deyin, siz deyin. Məncə burada nəzərdə tutur ki, hansısa bir ölkə gedərsən onun adət ənənələri bu bir, sonra ona uyğun məhsul başqa nə ola bilər? Həmin ölkədə daxil olduğumuz sektorda adət ənənələri, ola bilsin orada ümumiyyətlə sok içmirlər. Bu adamlar ancaq çaxır içir bütün gün, səhərdən axşama kimi. Düzdür mü? O da ola bilər. Yəni, mən onu fikirləşməyə bilər. Amma başqa nə ola bilər? Bəli, limitlər ola bilər. Yəni, konkret məhz mənim malıma, mənim istehsal etdiyim deməli məhsuluma hansısa müəyyən olan necə deyim o ölkədə müəyyən olan fərqli bir limitlər, məhdudiyyətlər qoyula bilər. Deyilə bilər ki, hə sənin istehsal etdiyin nədir? Kitablara bizdə xüsusi lisenziya var. Müəyyən şeylərdən keçməlidir o. İnstansiyalardan keçməlidir. Hoppa, mənim problem yaradır. Mən burada artıq sərbəst işləyə bilmirəm. Mənim üçün bir yeni bir şeydir. Başqa Vergi rejimi. Mən bunu öz ölkəmdə, misal üçün, satış vergisi deyilən bir vergi var çox ölkələrdə. Bizdə onun əvəzləyicisi bəzən şeydir, əlavə də dəyər vergisidir. Bəli, onlar fərqli ola bilər. Yəni, müəyyən çox bir sayda gömrük xüsusiyyətləri, vergi xüsusiyyətləri, lisenziyalaşdırılma və yaxud hansısa adət ənənə siz dediyiniz kimin, bunlar hər biri mənim üçün təbii ki, bir problemdir. Mən bunları nəzərə almalıyım. Mən demirəm ki, bunların öhdəsindən gəlmək mümkün deyil. Xeyr, mən bunları nəzərə almalıyım. Öz işimi qurarkən mənim üçün bir baş ağrısıdır bu da. Bir ayrıca mənim işimin bir ayrıca bir tərəfidir. Maliyyə menecerindən söhbət gedirəm. Nəhayət gəldik geniş imkanlara. Bu barədə biz danışdıq artıq. İmkanlarım genişlənir. Düzdür mü? Fərqli ölkələrdə sata bilirəm. Başqa əsas beynəlxalq aləmdə, yəni transmilli deyirlər də o şirkətlərə, düzdür mü? Transmilli şirkətlərin əsas əldə etdiyi, yəni onların transmilli olduğuna görə, əsas əldə etdiyi üstünlüklər nələrdir sizcə? Bə o nəyə gətirib çıxardır? Onun bir xüsusi bir adı var ingiliscə. Economies of scale, bəli. Nədən gəlir o, nədən irəli gəlir o? Mən daha böyük həcmdə nə isə alıb satanda bir vahidə, yəni bir ədədə düşən pay azalır. Yəni siz əgər həftədə bir dəfə restorana gedib 10 manatlıq yemək yeyirsinizsə, sizə çox güman ki, endirim etməyəcək həmin restoran. Amma hər gün gəlib orada yeyəcəksinizsə, siz onunla danışa bilərsiniz ki, mən hər gün gələcəm, qardaş.
deyəcək, buyur, gəl 8 manata sənə verəcəm. Həmin bu economy of scale transmilli şirkətlər üçün böyük bir faydadır. Çünki onların o sayı artır. Onlar nə edirlər? Başlayırlar o mal satanlar şirkətlər var. Hansılar ki, bunlara xam material satır, nə bilim, müəyyən xidmətlər verir. Onlara başlayırlar artıq təsir göstərməyə. Ki, bax, mən bu ölkədə təkcə fəaliyyət göstərmirəm. Mənlə yaxşı şərtlə işlə. Mənə daha çox indirim ver. Mənim, deməli, zavodlarım bütün dünyada var. Eləməsən, bütün dünyadakı zavodlar səndən gedəcək, sənin malını almayacaq. Başqa şirkətin malını alacaq. Yəni, bu nədir? Buna şey deyirlər, bargaining power deyirlər. Yəni, mənim o nə deyirlər ona? Al-ver eləmək qabiliyyətim. Gücüm daha doğrusu. Mən nə dərəcədə bunlara təsir edə bilərəm? Mənim imkanlarım genişlənir. Başqa imkanlar nə idi? Beynəlxalq aləmdən, yəni digər ölkələrdən nə ala bilərəm mən? Kredit ala bilərəm. Kredit cəlb edə bilərəm. Oradakı yerli maliyyəni cəlb edə bilərəm. Bu da var. Başqa nə var? Bizim şirkətlərdə o qədər də, yəni ümumiyyətlə yoxdur mən deyərdim. Amma xarici böyük şirkətlərdə, transmilli şirkətlərdə ən böyük xərc maddələrindən biri nədir? Tədqiqat xərcləri. Elm və tədqiqat xərcləri. Çünki onlar çox pul xərcləyirlər ona. Həmin o xərclərdə bunlar artıq başlayırlar nə eləməyə? Nədə qazanırlar? Yəni, transmilli olduqlarına görə nədə qazanırlar? Fərqli-fərqli ölkələrdə fərqli-fərqli alimlərin biliyindən ola bilsin qazansınlar bunlar. Yəni, çünki bir ölkədə olarkən sən ola bilsin nə qədər alim cəlb elə, nə qədər ekspert cəlb elə bir yəni, məqsədəvə çatmayacaqsan. Amma ola bilsin sən o 10 ölkənin universitetlərindən, institutlarından, bilmərəm, o elmi tədqiqat institutlarından faydalansan, onların biliklərini bir o araya gətirsən, daha tez istədiyi və nail olacaqsan. Bu da çox vacib bir amildir. Deməli, ümumiyyətlə, beynəlxalq maliyyənin beynəlxalq maliyyə yanaşma iki tərəfli ola bilər. Birinci tərəf makro iqtisadi tərəfdir. Mən buna bir beynəlxalq aləmdə, beynəlxalq iqtisadiyyatda baş verənlərin bir məcmusu kimi götürə bilərəm və çalışıb onların elə bir hansısa bir qanunlara uyğun hərəkət etməsi, yəni bu valyutaların məzənlərin dəyişməsi, şirkətlərin böyüməsi, şey olması, bir-birilərinin alınıb satılması və s. Buna kənardan baxa bilərəm. Bir də var ki, International Financial Management elmi var. Yəni mən bu həmin beynəlxalq maliyyədən irəli gələn risklərimi və imkanlarımı necə idarə edirəm öz şirkətim üçün. Birbaşa öz şirkətimə bir fayda qazandırmaq üçün nə edirəm mən? Bu, biraz başqa tərəfdir. Mən sözünüzü, bu kitab International Financial Management kitabıdır. Bunların əsas fokusu məhz maliyyə menedjerin nə edə biləcəyini bunlar şey edirlər, incəliyirlər. Çünki qərbdəki maliyyə elmi əsasən ona yönlənib. Onların ən öncə, başlıca problemi odur ki, biz bu imkanlardan və yaxud bu risklərdən necə qaça bilərik, imkanlardan necə faydalana bilərik beynəlxalq aləmdə. Və bunu öyrənirlər. Mən bilmirəm, bizim yenəndəki akademik proqramlarımızda necə təqdim olunur beynəlxalq maliyyə, hansı formasında. Biz onsuz da bugün 2 saat ərzində nə o birisində, nə bu birisi tərəfə. Mən çalışıram misallarımı daha çox praktiki tərəfə gətirim. Praktiki nöqtəyi nəzərdən baxım ki, təsəvvür edim ki, mən şirkətin maliyyə menedjerim. Çox əfsuslar olsun ki, Azərbaycanda bugünkü gündə transmilli şirkət yoxdur məndə. Var mı? Gəlin fikirləşək. Sokarı gətirə bilərik, bəli. Bax, Sokar sonuncu, necə deyim, ola bilsin bir 3 il ərzində, 4 il ərzində həddindən artıq aktivləşib bu istiqamətdə. Nə görürük biz? Bir neçə artıq xarici investisiya əldə edilib Sokar tərəfdən bir çox ölkədə. Məncə bir 5-6 ölkə var artıq siyahıda. Bəli, Sokardan başqa məncə Embavud harada fəaliyyət göstərir. Bəli, Akordu bilirəm, Embavudu bilirəm. Yəni bu ən azı ümumi yəni şeydə olan məlumatlardır. Gizli məlumatlar deyil. Başqa? Altes Group. Altes Group məncə Altes Group Azərbaycan şirkəti deyil axı. Yoxsa Azərbaycan şirkəti? Yılan Holding, bəli, ola bilsin. Yəni, ən azı sizin
gələcək bir 5-10 il ərzində maliyyə menecerləri vəzifəsində böyüməyiniz üçün artıq Azərbaycanda nəsə başlayıb. Yəni biz görürük ki, burada da həmin bax bu elmin yəni bu kateqoriyasının şeyə gəlir, buna ehtiyac duyulmaqdadır. Buna yaxın gələcəkdə böyük bir əhəmiyyət veriləcək. Biz çalışmalıyıq ki, bunu nəzərdən qaçırmayaq ən azından. Çünki təsəvvür edin, sabahsı günü hansısa bir intervyuya gedib Maliyyə uçotu barədə nəsə bilik orada şeyləsəz, nümayiş etdirsəz və yaxud mühasibat uçotu barədə ola bilsin növbəti sual sizdən sizlə intervyu aparan adamın növbəti sualı hansısa beynəlxalq maliyyədən olacaq. Nəsə o da ola bilər. Yəni bu nəzərdə həmişə saxlamaq lazımdır. Çünki biz də o yoldayıq. Ümumiyyətlə bu qloballaşma və Azərbaycanın bugünkü imkanları nəzərə almaqla məncə bu qaçılmaz bir prosesdir. Burada nəyi mən çalışmışam qeyd edim? Əslində bayaq danışdıqlarımız idi. Transmilli korporasiyaların reklam xərcləri fikir verin. Yəni bu üç dairə nədir? Transmilli korporasiyaların transmilli olduqlarına görə əldə etdikləri hansısa bir üstünlüklərdir, faydalardır. Bunları mən dedim, mal satanlara təsir. Düzdürmü? Tədqiqatı da dedik, reklam xərclərində nə baş verir? Niyə görə reklam xərci mənim üçün daha üstündür, nəinki mən ölkə daxili şirkət olsaydım? Yəni, reklam xərci mənə daha rahatdır həyata keçirmək. Qlobal olsa bir reklam çəkdə. Bəli, qlobal reklamın effekti çox yüksək olur. Sizdən bugün soruşsam ki, ən yadda qaldığınız reklam hansı olub? Çox güman ki, bəli, ya Coca-Cola-nı çəkəcəksiniz, ya Snickers. Bütün hamısı onlar transmilli şirkətlərdir. Gilan Holding-in reklamı yadınızdadır mı? Ya yaxud da Atra Bank-ın reklamı yadınızdadır mı? Xeyr. Deməli, yəni onların effekti, spread effekt deyirlər ona. Yəni, bütün dünyaya yayıldığı üçün insanların o yaddaşında daha tez həkk olur. Know-how-ları da dedik, yəni burada əgər hansısa bir ölkədə, hansısa bir inciniyərin adi iş günü nəsə icad etdiyi bir, nəsə bir, bilmirəm, xırda bir şey baş veribsə və o tez bir zamanda yayılır mənim bütün digər şirkətlərimə, təsəvvür edin yəni bunun effektini və bu nədən irəli gəlir? Ölkələr fərqlidir deyə bunun baş verməsinin ehtimalı daha yüksək. Nəinki mən bir ölkədə, bir mədəniyyətdə, bir təhsili bir ölkədən gələn insanlardan işləyim. Bir də var ki, 30-40 ölkədə işləyim. İnsanlar fərqlidir. Onların aldığı təhsil fərqlidir. Onların yanaşması fərqlidir. Yaponların yanaşması tam fərqlidir. Elmə, işə. Türklərin yanaşması tam fərqlidir. Yəni, təsəvvür edin, mən o bütün bir neçə elə bir geniş bir dairədən aldığım faydan ehtimalı nə qədər yüksək ola bilir? Yəni, o həmin o know-how-nun icad olunmasının ehtimalı nə qədər yüksəkdir? Yuxarıda nədir? Əsas trendlər. Burada nədən danışdıq biz? Qlobal maliyyə bazarlarının yaranması. Bunu məncə biz qeyd etdik. Burada nəyi nəzərdə tuturam əsasən? Maliyyə bazarları əslində nəyə deyilir? Maliyyə bazarı birjalardır. Eşitmiş yəqin ki. Birjalardır və şirkətlərin səhmləri orada alınıb satılır. Bunlar tarixən biz baxsaq, yəni 50-ci illərdən o tərəfə baxsaq, daha keçmiş vaxtlara baxsaq, onlar qlobal deyildi, onlar qapalı idi. Yəni bir birjada xarici şirkətlər gəlib həmin birjada öz səhmlərini satışa qoya bilmirdilər. Yalnız bir ölkənin səhmləri alınıb satılırdı və yaxud digər hansı qiymətli kağızları. Bugünkü gündə bizim qlobal maliyyə bazarlarımız var dünyada. London birjasıdır, New York birjasıdır. Hətta məncə artıq Rusiya, Türkiyə kimi ölkələrin də birjaları qlobal şeyə keçiblər. Yəni, onlar icazə verir ki, gəlsinlər, xarici şirkətlər orada öz səhmlərini yerləşdirsinlər. Qlobal olduqca mənə daha yaxın olur. Fərqi yoxdur mən haradayım, hansı ölkədəyim. Mən Azərbaycandayım. Mənim üçün ən yaxın birja Türkiyə birjasıdır. Və yaxud daha rahat mənim üçün Rusiya birjasıdır. Mən gedib onun şərtlərinə uyğun hazırlıq işləri görəm, girirəm o birjaya, başlayıram orada öz səhmlərimi təqdim etməyə.
yerləşdirməyə və pul cəlb etməyə. Bu trend, yəni qloballaşma, maliyyə bazarlarının qloballaşması davam edir. Ticarətin liberallaşması, bu nədir? Burada əsas bir nümunə istəyirəm sizdən. Son zaman çox belə aktual olan bir şey. Hara? Bəli, bəli, bir, nə deyirlər onu Azərbaycanca? Birləşmiş Dünya Ticarət Təşkilatı, düzdür mü? Yox, mən bildiyim qədər hələ də yox, hələ də qəbul edilməyib. Amma biz o istiqamətdə işlər davam edir. Nə dərəcədə uğurlu davam edir bilmirəm. Amma nədir o? Okey, nədir o? Dünya Ticarət Təşkilatı. Nə kimi təşkilatdır? Nədir onun məqsədi? Ticarətin liberallaşması deyirəm. Nə inir o? Azad iqtisadi zona bəncə biraz fərqli bir anlamdır. Yəni, ticarəti asanlaşdırır. Mən bu ölkədən çıxardıb malımı başqa ölkəyə satmaq üçün mənim hansı əsas fəsadlarım var qabağımda? Gömrüyüm var, bəli, o ölkənin gömrüyü var, mənim gömrüyüm var birinci, sonra o ölkənin gömrüyü var, iki gömrük var bizim aramızda. Başqa nə var? O ölkə daxili hansısa tariflər, hansısa, bəli, hansısa restrictionlar. Deməli, bu təşkilat özünün məqsədini nə hesab edir? Həmin bütün bu məhdudiyyətləri, bütün bu gömrük tariflərini, demirəm yığışdırmaq, yox, standartlaşdırmaq, universal etmək. Yəni, bunlar nə dərəcədə eynidirsə, nə dərəcədə oxşardırsa, bənzərdirsə, mənə bir o qədər rahatdır. Mən bilirəm ki, mən malımı çıxardıb Belarusiyada satanda eyni problemlərlə üzləşirəm, nə vaxt ki, mən onu Ukraynada satıram və yaxud Albaniyada satıram və yaxud Bulqaristanda satıram. Yoxsa biz hər ölkənin öz qaydaları olanda mən məcburam 6 fərqli qanunvericiliyə öyrənməyə. Mən təkəm axı, mənim 3 dənə işçim var. Maliyyə menecerəm, düzdür mü? Mən gərək onda yeni personallıq götürüm, yeni risklərdən üzüləşeyim. Kimsə nəyəsə tam o başa düşməyəcək, dərk etməyəcək hansısa Rumıniyanın qanunvericiliyində problem yaranacaq. Başa düşürsünüz? Bunun hamısının məqsədi nədir? Həmin o gömrük qanunvericilikləri, sərhəddə, malların sərhəddən keçməsi o proses ümumiyyətlə eyni olsun, standartlaşdırılsın. Bugünkü gündə Rusiyada məncə hələ də daxil olmayıb o şeyə. Amma Gürcüstan mən bildiyim qədər artıq üzvüdür, bəli. Artıq üzvüdür. Gürcüstanın üzv olmasına görə çox yayılmış bir mövzudur Azərbaycanda. Bizim insanlar, vətəndaşlarımız gedib Gürcüstanda nəsə səyahətə, şeyə, istirahətə gedəndə oradan qayıdanda birinci dedikləri nə olur? Ucuzluqdur, hə? Hər şey Azərbaycandan daha ucuzdur. Və bunu deyəndə şeyləri də vurğuluyurlar, yəni xarici mallar. Əslində, onlar Gürcüstanın istehsalı olan mallar deyil. Misal üçün, eyni biz qeydiyimiz, nə bilim, Zaradır, nədir? Onlar Gürcüstanda bizdən daha ucuzdur və yaxud avtomobillər orada bizdən daha ucuzdur. Bunların bütün ola bilsin səbəbləri nədən gəlir? Onlar həmin təşkilatın üzvüdür artıq. Biz hələ o istiqamətdə gedirik. Özəlləşdirmə. Bunun maliyyə, beynəlxalq maliyyəyə nə aidiyyəti var? Özəlləşdirməyin niyə görə bura salıblar? Bu əsasən, yəni bu yenə də bu kitabın şeyləridir, kursudur. Kitab da 2000, səhv eləmirəmsə, 8 ya 9-cu ilindir. O vaxtları hələ də çox aktual nə idi? Keçmiş Sovet məkanının və keçmiş, deməli, Şərqi Avropanın iqtisadiyyatlarının dövlətdən özəl sektora keçməsi prosesi, həmin özəlləşdirmə. Yəni, oradakı böyük monopoliyalar, dövlətə məxsus olan şirkətlər, korporasiyalar hələ də davam eləyir, özəl sektora onların keçidi davam eləyir. Bugünkü gündə Azərbaycanda da o baş verir. Yəni, biz bunun şahidiyik və əsas burada beynəlxalq maliyyəyə təsir edən nədir? Onlar özəl sektora keçərkən avtomatik onların yeni pul mənbələri ortaya çıxır. Çünki öz dövlət şirkəti olarkən onlar bir tək dövləti fikirləşirlər, başqa heç nə. Dövlətlə əlaqə qururlar. Özəl olduğundan sonra bir sərbəstlik qazanırlar, artıq baxırlar bütün dünyaya. Kim mənə borc verə bilər, kim mənə kredit verə bilər? Kredit verən də maraqlı olur artıq. Niyə görə?
Çünki görür ki, bu özəldir. Hə, bunun öz şəxsi marağı var. Bu şirkəti istər inkişaf etdirsin, istəyər ki, bu şirkət daha yaxşı mənfəət qazansın, daha böyük bazar payı əldə etsin və bu kredit verən tərəf üçün, yəni bank üçün və yaxud hansı investisiya şirkəti üçün cəlb edici bir şeydir, maraqlıdır. Yəni, görün, burdan nəsə gələ bilər mənə, yəni burdan yaxşı mən etibarlı bir mənbədir faiz almaq üçün, faiz gəlir almaq üçün. Buyurun. Bəli, bəli. Sokar o əvvəlcə dövlət şirkəti idi. Özəlləşdiriləndən sonra Sokar. Tamamilə doğrudur. Bu saat Sokara məxsusdur məncə, onun nəzarət payı. Bəli. Nəzarət payı Sokara məxsusdur. Okey. Valyuta sistemi nədir? Ya monetar sistem deyirlər bunlar. Deməli monetar sistemin ümumiyyətlə çox belə loru dildə desək, ölkələr arasında ödəniş sistemidir. Ölkələr arasında valyutalar fərqli olduğuna görə bir oyun qaydalarıdır. Ki, sən mənə nəsə ödəmək üçün hansı əməliyyat əl atmalısan, neynəməlisən, mən neynəməliyəm. Bu qaydalardır. Hesab, orada təbii ki, hesablama, yəni şeylər var, məzənnə söhbətləri var, hansılar ki, bu sistemin əsasıdır. Yəni, bu sistem məhz ona görə qurulub ki, o məzənnələrin formalaşması hansı bir qaydalara uyğun aparılsın. Bunun çox qədim tarixi var. Yəni, pul ortaya çıxandan bilmirəm neçənci il tarixi pis bilirəm. Neçənci əsrdə baş verib pulun əmələ gəlməsi. Kim bilir? Siz də tarixi mənim kim bilirsiniz, hə? Yox, kağız deyildi, qabaq məncə şey idi, qızılla gümüş idi. O çox qədimə gedir, bəli, ora getməyə. Deməli, buradakı mənim slaydımda olan deməli 5 mərhələ, yəni beynəlxalq valyuta sistemləri tarixi boyu 5 mərhələdən deməli keçib, inkişaf edib, gəlib bugünkü günə. Bu mərhələdə görürsünüz, 1875-dən əvvəl o tərəfi hamısını birləşdirib bir dövr kimi şey ediblər, müəyyən ediblər. Nədir bu, nə dövrdür bu? Bimetalizm deyilir buna. Bimetalizm, yəni həm gümüş, həm qızıl dövrədə idi və hər ikisinə də dəyər verilirdi. Hər ikisi pul ekvivalenti kimin dövrədə var idi. Yəni mən həm qızılla, həm gümüşlə hansısa öz məhsulumu, hansı xidmətimi qiymətləndirə bilərdim, sata bilərdim ona vəzinə. Və əmin ola bilərdim ki, mənə kimsə gümüşləri verib məhsul əvəzinə, mən o gümüşlər bitib batmayacaq da, yəni mən onu gedib onun əvəzinə nəsə başqa bir şey ala biləcəm. Yəni, convertible-dir. Mən onu son nəticə olaraq haradasa reallaşdıra bilərəm. Deməli, bu bir metalizm idi. Sonra klassik qızıl standartı gümüşü yığışdırdı. Silver gümüşdür də, yox? Gümüşü yığışdırdılar, təkcə qızıl standartı mövcud idi. Bu qızıl standartın əslində həm bimetalizmə, həm qızıl standartına məxsus əsas deməli, keyfiyyət nə idi? Əsas sistemin prinsipi nə idi? Hər bir, deməli, qızıl və gümüş olduqlarına baxmayaraq, hər bir ölkənin öz valyutası var idi. İngiltərədə bir növ şeyləri idi. Nə deyirlər o, manetalar idi. Fransada digərləri idi. Düzdür mü? Bunların arasında da yenə bir müəyyən bir məzənnə olmalı idi. Bunlar necə dəyişdirsinlər? Kiminsə deməli valyutası daha ağır idi, daha yüngül idi. O birisininki daha başqa formadaydı. Nə baş verirdi? Bunlar dedilər ki, oturdular fikirləşdirər ki, ən sadə yol hər bir valyutanın tərkibində olan qızıl şeyinə görə nə deyirlər ona, qramına görə, çəkisinə görə onun məzənnəsini müəyyənləşdirək. Yəni, əgər mənim valyutam, ingilislərin valyutasından iki qat ağırdırsa, deməli, bizim məzənnəmiz bir deməli, manat, iki funt deməkdir. Məzənnəmiz bu qədər. Yəni, çox belə, necə deyim, straight forward yanaşmaydı. Bu yanaşma davam elədi ta şeyə qədər, birinci dünya müharibəsinə qədər. 1914-dən
başlayaraq, hə, bu dövrə əslində müharibələr dövrü deyilir valyuta baxımından. Bu dövr arasında müəyyən bir standart olmadı. Kimsə həmin qızıl standartda davam edirdi, kimsə onu ləğv edirdi. Gördü ki, nəsə inflyasiya baş verir, nəsə ölkədə qeyri-sabitlikdir, ondan qaçmaq istəyirdi. Ta, deməli, 2-ci dünya müharibəsinin bitməsinə qədər dünyada bir monetar sistem mövcud deyildi. Hər kəsən öz bildiyini edirdi. Və nəticədə 2-ci dünya müharibəsi bitəndən sonra ölkələr qərar verdilər ki, biz gəlib, bir araya gəlib bir sistem fikirləşməliyik ki, dünya iqtisadiyyatında bir sabitlik yaransın, bir normal bir mühit yaransın, biz işləyə bilək. Bretton Woods məncə şəhərin adıdır. Onların yığışdığı, görüşdüyü. Ha? Haradadır? Ha. Ya şəhərin adıdır, ya yerin adıdır. Amerikada bəli görüşüb yeni bir sistem icad elədilər. O sistemin qızıl sistemindən fərqi nə oldu? Dedilər ki, bütün valyutalar, bütün dünyanın valyutaları özlərinin dollara qarşı nisbətini müəyyənləşdirsinlər. Nominal olaraq desinlər ki, mənim valyutamın 5 ədədi dolların 1 ədədinə bərabərdir və yaxud nə bilim 6 və hər biri bunu eləsin. Və dollar özü tək olaraq həmişə qızıla çevrilə bilən bir valyuta sayılsın. Yəni, sanki yeni bir qızıl yaratdılar dollar olaraq. Amerikanın iqtisadiyyatı o vaxtları yəni çox ən güclüydü 2-ci dünya müharibəsindən sonra. Və qərar verdilər ki, gəlin bütün valyutaları qızıla bağlayaq. Niyə, dollara bağlayaq. Niyə görə? Çünki ondan öncə tək qızıl olanda, əsas o nominal, yəni ölçü qızıl olanda nə baş verirdi? Bir ölkədən, bir ölkənin məzənnəsi qalxdıqca digər ölkəyə, yəni bir ölkənin valyutasının məzənnəsi, digər ölkənin valyutasının məzənnəsinə qalxdığı və yaxud endiyi zaman bir ölkədən digər ölkəyə başlayırdı qızıl axını şey eləməyə, hərəkət etməyə. Və bu qızılın o qədər ora-bura daşınmasının qarşılığı almaq üçün qərar verdilər ki, gəlin dollara bağlayaq və deyək ki, dollar istənilən ölkədə, istənilən yerdə həmişə qızıla çevrilə bilər. Və bundan sonra ta 72-ci ilə qədər monetar sistemdə başlıca dollar oldu. Məncə, bugün də o davam eləyir əslində. Yəni, bütün ölkələr bugünkü gündə rezervlərini öz... federal rezervlərini və yaxud mərkəzi bankların rezervlərini çalışırlar çox bir hissəsini dollarda şey eləməyə, saxlamağa. Həmin bu sistem 73-cü ildən sonra və bugünə qədər sərbəst məzənnə sistemi başlandı işləməyə. Bu nə idi? Bu nə proses idi? Artıq, deməli, fixed edilmiş bir məzənnə yox idi. Ölkələrin bəziləri dedi ki, mən öz valyutamı sərbəst olaraq ona tələb nədirsə, təklif nədirsə, elə formalaşsın. Yəni, bazarın qanunlarına uyğun, onun kursu formalaşsın. Bu qədər sadə yəni. Bu xəritədir. Sərbəst, deməli, məzənnə rejimində mən indi qayıdacam bir az sonra. Bu xəritədə, deməli, nə göstərilib? Tünd yaşıl olan ölkələrin hamısı tam sərbəst valyuta rejimindən istifadə edir bugünkü gündə. Onun arasında və fixed edilmiş kursu arasında açıq yaşıl rəngi var. O da ki, idarə olunan, yəni əsas sərbəstdir, amma idarə olunan sərbəstlikdir. İdarə olunan dəyişkən rejimdir. Bu da fikir versəz, keçmiş Sovet ölkələrini əhatə edir, müəyyən Latin Amerika ölkələrini əhatə edir. Yəni, orada nə tədbiq olunur? Deyilir ki, valyutamızın kursu, məzənnəsi sərbəstdir, bazar onu müəyyən edir. Amma hansı şərtlər qoyulur ki, hansısa həddi keçsə, hansı həddi aşsa, o dövlətlərin mərkəzi bankları və yaxud hansı federal sistemləri müdaxilə edə bilər. Müdaxilə edə bilib nə edəcəklər? Müəyyən bir pul, deməli, pulu dövrəyə buraxıb və yaxud pulu dövrədən çıxardıb həmin valyutada, müvafiq valyutada kursu tarazlayacaqlar, məzənnəni sabitləşdirməyə çalışacaqlar. Bu kimin şərtlər var. Ona idarə olan deyilər. Azərbaycanda bugün davam edən rejim məncə odur. İdarə edilə bilən bir məzənnə rejimi var bizdə, valyuta rejimi var. Hansı ki, müəyyən hissəsi sərbəst buraxılıb, amma müəyyən anlarda, müəyyən elə bir... deməli, hansı problemlər ortaya çıxanda Mərkəzi Bankın müdaxiləsi istisna olunmur.
bizim bugünkü günümüzdə. Deməli, fix edilmişsə çox sadədir. Yəni həmin söhbətdə necə ki qədimdə qızıla bağlayırdılar. İki ölkə bir-birinin arasında danışır ki, sənin bir nə bilim peson mənim 2 draxmama bərabərdir. Okay? Yəni bu qədər. Qırmızılar digər ölkələrin valyutalarından istifadə edir. Yəni öz valyutası yoxdur ümumiyyətlə. Kimdir o əslində? Mən yəni xəritəni yaxşı bilənlər bilər. O kiçik ölkələr şeylərdir. San Marino, nə bilim, Lüksemburq, Avropada gördüyünüz nöqtələr. Çox güman ki. Latin Amerikasında bilmirəm kimdir o. Boliviyadır. Ola bilsin. Yəni ümumiyyətlə çox mürəkkəb bir mövzudur. O həmin o monetar sistemin formalaşması, onun çərçivəsində, onun elə bir tərkibində bir çox şeylər var. Fərqli-fərqli sazişlər var, anlaşmalar var ölkələr arasında. O bəli IMF-in yaradılması əslində şeydə baş verdi. O Bretton Woods-da baş verdi. O IMF-i ortaya gətirdilər ki, o müəyyən bir təşkilat olsun, hansı ki bütün bu məsələləri nəzərdən keçirir. Sən bir dənə buna fikir verək. Bir dənə sual var. Buyurun. O da fiks olması həmin ölkənin ticarətinə mənfi təsir eləmir. Bəli, ona gələcəyik. Biz əslində yəni kursların formalaşmasının sərbəst məzənnə sistemində əsas amilləri məhz ticarətdir. Məhz ölkənin iqtisadi nə deyim ona, performansıdır. Yəni mən nə dərəcədə çox satıram, nə dərəcədə az alıram deyə buna bağlı mənim deməli dövriyələrim xarici valyutalarda. Onlar əslində formalaşdırır mənim kursumu. Mənim məzənnəm ona bağlıdır. İndi mən o mövzuya yaxınlaşırıq əslində. Deməli bu qrafiki yəqin hamınız tanıyırsınız. Bu adi bazar iqtisadiyyatının təməli olan tələblə təklifin kəsişdiyi nöqtədə qiymət formalaşır deyə qrafikdir. Və bu həmin qrafik məzənnə formalaşmasına da aiddir. Yəni bu yeni bir şey deyil. Yəni hər bir ölkədə nə dərəcədə çox təklif xarici valyuta olursa, bir o qədər onun qiyməti aşağı düşür. Nə qədər tələbi çox olursa, bir o qədər onun qiyməti yuxarı qalxır. Bu normal bir şeydir. Yəni biz bunu bazar iqtisadiyyatının kursundan bilirik. Amma tələblə təklif hardan gəlir? Söhbət bundadır. Əsas məsələ ondadır ki, mənim ölkəmdə, Azərbaycanda dollara tələbi kim formalaşdırır? Niyə görə kiməsə dollar lazımdır? Niyə görə gedib exchange-dən dollar alırsınız siz? Ay cəmaq, alırsınız mı? Və yaxud euro niyə görə gedib alırsınız? Kim özü şəxsi təcrübəsindən deyə bilər? Net exports-dur bizdə. Nəyə görə? Yəni burada iki dənə elə bir ssenari götürülüb. Biz ölkə olaraq, hər bir ölkə olaraq onun tədiyə balansı var. Yəni ticarətin istiqamətləri var. Ya o ixal edir, ya o ixrac edir. Net olaraq. Təbii ki, həm ixal var, həm ixrac var hər bir ölkədə. Amma məbləğ olaraq bunları toplasan, ya ixal üstün gələcək, ya ixrac üstün gələcək. Çox nadir hallarda onlar bərabər olurlar. Düzdürmü? Nəyə gətirib çıxardır bu? Təsəvvür eləyək. Bəli. Yəni ixrac edən, daha çox ixrac edən ölkənin öz yerli valyutası daha güclü olur. Niyə görə? Niyə görə? Gəlin sadə, yəni çox belə dərinə gedək. Təsəvvür eləyək, mən bir Azərbaycanın bir şirkətiyəm. Mən ixrac edəndə malımı satıram xarici ölkəyə. Rusiya satanda misal üçün onlar mənə təbii ki dollarla ödəyəcək. Onların manatı yoxdur ki Rusiyada, düzdürmü? Mən onlara satdım. Onlar mənə dollara ödədi. Dollar gəldi, oturdu mənim hesabıma. Yəni təsəvvür edin ki, pul olaraq gəldi lan. Nəqd olaraq. Mən bu qədər dolları öz ölkəmdə nə edirəm? Mən öz işçilərimə maaş ödəməliyəm. O manatla ödənilir. Mən gedib xammal almalıyam. O manatla ödənilir, düzdürmü? Mənim bütün xərclərim burdadır, Azərbaycandadır. Azərbaycanın da rəsmi valyutası manatdır. Mən gedib mağazində siz bugün dollarla heç nə ala bilmirsiniz. Və yaxud ala bilirsiniz. Yəni, ancaq duty free-də məncə qəbul edirlər dollar və yaxud istənilən xarici valyuta. Deməli, mən öz ölkəmdə manat xərcləməliyəm deyə, mən nəyəcəm? Mən həmin o Rusiya mənə verdiyi dolları götürüb gedib bankda çevirəcəm manata. Nəticədə nə baş verir? Mənim o həmin o ixracım manata tələb yaradır, əlavə tələb yaradır.
mən dolları satıb manat alıram əvəzinə. Yəni mənim tələbim yaranır. Və nəticədə bütün ölkəni bütövlüklə götürəndə, mən daha çox ixrac eləyəndə mənim ölkəmdə yerli valyutam başlayır xarici valyutaları üstələməyə. Kurs olaraq, məzənnə olaraq onlar başlayırlar dəyərsizləşməyə, mənim valyutamın dəyəri qalxır. Əks variantı nədir? Mən idxal edirəm. İdxal edəndə, bu çox sadədir. Mənim ölkəmə kimsə nəsə gəlib satır hazır malı, mən ona dollar ödəməliyəm və yaxud euro ödəməliyəm. O durub məndən manatla almayacaq ki, ödəniş. Mən ona manatı göstərsəm, deyəcək, qardaş, mən tanımıram sənin valyutamı. Neyə edəcəm mən bu manatı Avropada? Mən məcburam öz olan, məndə olan manatımı kassamda, hesabımda olan manatımı gedim dollara çevirim ki, buna ödüyüm. Dollara çevirəndə isə mən dolların təklifini, dolların deməli, bazarda olan həcmini artırıram. Artıqca da o ucuzlaşır. Düzdürmü? Manat ucuzlaşır daha doğrusu. Mən dollar alacağımsa, manatım başlayır ucuzlaşmağa. Yəni, mən manatı artıq lazımsız bir şey olur. Yəni, bu, belə deyək, valyutaların məzənnələrinin formalaşmasında ən önəmli faktorlardan biridir. Bu gördüyünüz qrafik. Buna tədiyə balansı prizmasından da baxırlar. Ümumiyyətlə, ölkədə bunu çalışırlar statistik şəkildə məlumatları yığıb, il ərzində müqayisə edib bir nəticə çıxartsınlar. Buna indi biz gələcəyik. Başqa məzənnə sisteminin hansı yəni məzənnə sisteminə təsir edə biləcək hansı amillər var ölkədə? Hansı ümumiyyətlə hadisələr, hansı dəyişikliklər ola bilər ki, təsir etsin? Siyasi. Nəsə ola bilsin ki, ümumiyyətlə yəni birdən-birə baş versin ki, ölkəyə bütün şirkətlər dayandırsın öz idxalını və yaxud ixracını. Düzdürmü? Bəli, müharibə ola bilər. Yəni, bir çox, ona görə bugünkü gündə əslində siz yəqin eşitmişsiniz, Forex bazarı deyilən bir şey var. Forex bazarında bugünkü gündə çoxlu sayda şeylər var. Brokerlar, dealerlar var, hansılar ki, o Forex-dən faydalanmağa çalışırlar. Və yəni, elm bunu deyir ki, bu Forex-la futbol oyunun nəticəsi eyni ehtimalla ölçülə bilər. Yəni, o da tam gözlənilməzdir, bu da. Heç bir adam, heç bir, təbii ki, bir yeganə bir şey var, istisna var, insider məlumatı var. Insider məlumatını qırağa qoysaq, yəni, futbolda da o var, oyun satılmayıbsa əvvəlcədən, mən onu bilmirəmsə, mən gedib udacam. Mən bilirəm bu nəticəsini, çünki mən özüm satmışam və yaxud satan mənə deyib ki, mən satmışam. Mən insider məlumatı var. Eyni şey Forex-dadır. Forex-dada mən əgər dövlətin hansı böyük qurumunda yüksək vəzifədə işləyirəmsə və mənim məlumatım var ki, misal üçün, sabah nəsə olacaq, yüksək vəzifəli bir məmuru kənarlaşdıracaqlar, misal üçün. O da iqtisadiyyat təsir edəcək, kurs misal üçün qalxacaq. Mən onu əvvəlcədən bir gün əvvəl bilirəmsə, mən nəsə edə bilərəm. Bütün digər hallarda adi insanın məzənnələrin dəyişməsini öngörməyi demək olar ki, mümkün deyil. Tamamilə, çünki o dərəcədə çox amil var ki ortada. Onların hamısının bir-birinə toqquşması nəticəsində kimin daha böyük təsir göstərəcəyi, kimin daha az təsir göstərəcəyi bilmək olmur. Yəni, heç kim bunu əvvəlcədən görə bilməz, hesablaya bilməz. Buyurun. Bəli, bəli, bəli. Bundan yanaşı. Gəlir indi biz ona, capital account var. Bəli. Maliyyə bazarlarında bank Bəli, faiz dərəcələri. Daha çox inkişaf edirsə, bir ölkənin faiz dərəcələri daha çox olanda, daha çox adam həmin ölkənin məzənnəsində bunu dəyişir. Bankları o məzənnədə bulur. Bəli, tamamilə doğrudur. Yəni, gördüyünüz kimi, bir neçə, yəni mən bilmirəm sayı nə qədərdir bu amillərin, çox amillər var. Çox amillər var və bu maliyyə menecerlərinin işini çətinləşdirir. Maliyyə menecerləri öz işini qurarkən exposure sayılır, yəni məruz qalma riski var. Onlar həmişə çalışırlar nə etsinlər? Onlar həmişə çalışırlar ki, eyni valyutada şirkətin aktivləri və onun öhdəlikləri təxminən yaxın olsun, eyni həcmdə olsun. Tam eyni yox, ümumiyyətlə, yəni müqayisə edilə biləcək qədər eyni olsun.
o zaman ki mənim həddindən artıq çox Euroda aktivlərim var. Amma öhdəliyim heç yoxdur Euroda. Mən böyük bir riska məruz qalmış oluram. Birdən-birə o Euro nəsə olsa, mən başlayıram, bir tərəfli olaraq itirirəm. Xəl çəkirəm. Çünki mənim öhdəliyim yoxdur bu tərəfdə. Ucuzlaşan mənim öhdəliyim yoxdur. Ancaq aktivim ucuzlaşır. Aktivim ucuzlaşırsa, bu birbaşa mənim cibimə vurur. Ona görə bu buna currency risk deyirlər. Currency riski, valyuta riskini idarə etmək üçün həmişə çalışırlar müəyyən qədər balans saxlamağa şirkətlər. Şirkət daxili söhbətdir bu. Təbii ki, transmilli olduğu zaman şirkət, təsəvvür edin, bir şirkətin əgər 30 yerdə, təsəvvür edin, bu Apple-ın neçə yerlərdə şeyləri var bunun? Əməliyyatları var, nə bilim, satış nöqtələri var, istehsalat zavodları var və s. Onların hər biri bir ölkədə də bir valyutası var. Onların indi hansısa mərkəzdə, hansısa menedjer oturub gündəlik şəkildə və yaxud həftəlik şəkildə bunları bir yerə yığıb o məlumatları müqayisə edir ki, hə, məndə nə baş verir? Mənim toplam cəm olaraq dollarlarım nə qədərdir balansımda, aktiv tərəfdə? Nə qədər öhdəliyimdə var? Bunları müqayisə etməklə görür ki, hə, arada nəsə böyük fərq var, gedir aktivindən nəsə satır dolları da çevirir başqa valyutaya və yaxud öhdəliyini bir valyutada bağlayır, digər valyutada götürür. Yəni, bu iş davamlı olaraq maliyyə menedjerin bir vəzifəsidir. Bunu şey etmək olmur, dayandırmaq və yaxud bunu ignor etmək olmur. İqnor edildiyi halda birdən-birə görürsən ki, hardansa siz demişkən ki, bir dənə siyasi hansı səbəbə görə elə bir şey ola bilər ki, bunun böyük bir valyutada aktivləri bir gün ərzində heç ola bilər və bu şirkətə elə bir böyük zərbə vura bilər ki, şirkətin artıq davamlılığı sual altına gəlsin. Elementar olaraq bir şey deyim, yəni hətta bizim şəxsi həyatlarımızda, yəni bilmirəm sizə nə dərəcədə aiddir bu, yəqin sizin daha yaşlı nəsillərə aiddir. Hətta onlar belə çalışır ki, öz əmanətlərin fərqli valyutalarda saxlasın. Əgər əmanətləri kifayət qədərdirsə. Yəni, bütün pulları bir valyutada saxlamaq o da məqsədə uyğun deyil. Hətta manatdırsa bu və yaxud dollardırsa, biz bilirik ki, dollar həm eləmirlər, yəni az çox bilən, başa düşən mütəxəssislər çalışır, bölüsün, paylaşdırır. Buna nə deyirlər? Diversifikasiya deyirlər. Nə qədər çox mən paylayıram valyutalar arasında, banklar arasında, bir o qədər riskimi azaldıram. Buyurun. Məsələn, maliyyə menedjeri ya da şirkətlər öz öhdəliklərinə nə dərəcədə təsir edirlər? Yəni, ondan asılıdır ki, o hansı? Bəli, asılıdır. Asılıdır. Öhdəliklərə nə dərəcədə təsir edə bilir? Öhdəlikləri biz, öhdəliklərin yaranması hardan gəlir? Biz çıxıb bazarda nə isə alanda öhdəliyimiz yaranır. Yəni, malı almışıq, pulunu ödəməmişik, öhdəliyimiz var. Düzdürmü? Mən orada danışıqlar apara bilərəm, deyə bilərəm ki, mən sənə bindən sonra manatla yox, euro ilə ödəyəcəm. Razısan? Bəlkə mi razıdır? Mən bilə bilmərəm onun şeyini. Və yaxud kredit götürəndə mən, o da öhdəlikdir. Bankdan kredit götürürəm. Əgər mən görürəmsə, mənim euro çatışmamazlığım var öhdəlik tərəfdə, mən növbəti kreditimi euroda götürərəm müəyyən periodə. Digər şeylər var, alətlər var. Hedging deyə bir şey var, eşitmişsiniz yəqin. Hedging, o nədir? O arbitraj sistemi var ümumiyyətli şeydə. Yəni, mənim bugünkü gündə valyuta riskimə məruz qalmamın gələcəkdə hansısa əməliyyatı danışıb, onu bugünkü gündə bağlayıram o riski. Yəni, bir misal kimi gətirək. Təsəvvür eləyək. Bugünkü gündə əqd bağlamışam. Hansısa bir... Lap əqd demək, kredit götürmüşəm, faizsiz kredit. 100 min euro götürmüşəm bankdan. Bank deyir, bir aydan sonra qaytarırsan mənə 100 min euro olaraq qaytarırsan. Düzdürmü? Mən də Azərbaycanda işləyirəm, manatla işləyirəm. Bugün 100 min euro götürmüşəm, bir aydan sonra tam 100 min euro qaytarmalıyam. Amma bir aydan sonra mən o 100 min euronu bugün götürəndə onu dövrəmə buraxıram. Manat olaraq çevirib buraxıram ki, işimi getsin. Düzdürmü? Bir aydan sonra mənim o 100 min eurom olmayacaq əlimdə. Manatlarım olacaq haradasa, onları yığıb, euro çevirib qaytaracam onun borcunu. Düzdürmü? Mən indi bilmirəm, bir aydan sonra olub isin euronun kursu elə düşsün ki, daha doğrusu elə qalxsın ki, mən həmin o 100 min euronu qaytarmaq üçün iki qat çox manat sərf eləyim, nəinki onu alanda əldə etmişdim. Başa düşürsünüz? Yəni, bundan qaçmaq üçün nə kimi bir şey var?
future deyə bir kontraktlar var. Gələcəkdə mən nə isə bu gün razılaşa bilərəm ki, gələcəkdə biz filan bir əqd eləyəcəyik. Və mən nə edirəm? Gedirəm bazara, maliyyə bazarına, futures bazarına. Orada kimlənsə fərqi yoxdur kimlən. Kimin ki ona ehtiyacı var təbii ki. Razılığa gəlirəm ki, mən səndən bir aydan sonra sənə manat verib səndən 100 min euro alacağam bu kursdan. Bunu bu gün biz fiks edirik. Bir aydan sonra mən rahat, mənim üçün fərqi yoxdur bir aydan sonra nə baş verəcək. Avropa dağılsın. Bu mənə imzalayıb bugün ki, mən sənə bir aydan sonra 100 min euronu filan kursdan satacağam. Bu qədər. Mən bunu əldə etməklə bugün öz həmin o riskimi müəyyən dərəcədə şey edirəm. Demək olar ki, sıfıra gətirirəm. Sıfıra gətirirəm. Amma bunun xərci var təbii ki. Mən onu bugün həmin qiymətə elə bilmirəm. Biraz xərci olur o əqdin. Tam sıfıra gəlib çıxmır. Amma biri var mən 100 minimi itirim, biri var mən 500 manatımı itirim. Xərci 500 manatdır o əqdin bugünkü gündə. Amma 100 minlik riski mən bağlayıram. Buyurun. Bəli. Amma əgər price aşağı düşsə, uje kampaniya səhv edə bilər, məsəl üçün. Deməli bu iş qalxacaq və kampaniya baxmalıdır. Bəli, onun da yenə də o əqdərə girən şirkətlər ola bilsin o tərəfdə də duran, hansı ki mənə o indi evromu almağa razılıq verəcək. Onun da analoji problemi var, amma əksinədir. Hardasa bazarda. Ona görə ona razılıq verir. Və yaxud ola bilsin o deyə bilər ki, yox, yoxdur, bazarda belə bir adam yoxdur. Əgər hər bazarın hər bir iştirakçısı əmin olsa ki, yaxın gələcəkdə bir ayda euro kəskin şəkildə inəcək, mənə heç kim o sözü verməz. Daha doğrusu, euro qalxacaq. Mənə heç kim bugün o forward kontrakta imza atmaz. Və yaxud atar, amma çox yüksək qiymətə. Yəni, bu yenə də baxır bazar iştirakçıların gözləntilərinə. Bu sığorta kimi bir şeydir, yəni sığorta şirkətlərinin iş fəaliyyəti barədə eşitmişsiniz yəqin ki. Sığorta şirkətləri nə ilə qazanır? Çox sayda riskləri şey etməklə, sığortalamaqla hansısa komissiya tutur hər birində. Nəticədə kimdəsə o risk baş verəndə o yığdığı pulları sərf eləyir o xərcin ödənilməsinə. Aradakı fərq onun mənfəətidir. Tak. Nədən danışdıq? Biz nədən danışmadıq? Bu kitabın deməli yarısından çoxu demək olar ki, həsr olunub həmin bu maliyyə alətlərinə. Bayaq danışdığımız ki, hansı alət vasitəsilə maliyyə menecerləri həmin o öz valyuta risklərini müəyyən qədər şey edə bilər, ödəyə bilər, yəni onların qarşısını ala bilər. Deməli mən sizə deyim bu söz. Deməli, bond bazarı var, kapital bazarı var. Məruz qalmada 3 növ var. Məzənnəyə görə məruz qalmaq, əqdin özünə görə məruz qalmaq riski və iqtisadi məruz qalma riski var. Futureslar var, optionlar var. Yəni, burada bir sürü alətlər var. Hansıların ki, məqsədi məhz menedjerlərə bu imkanları verməkdir ki, onlar ən azı özlərini biraz daha çox rahat hiss etsinlər. Söhbət ondan getmir ki, onların bütün problemləri həll olunur. Yox, onların müəyyən qədər xərci artır, amma riskləri azalır. Onlar onu nəyə görə edirlər ki, qəflətən problem yaranmasın və yaxud yaransa bir o qədər böyük olmasın. Onu çalışırlar, hedge etsinlər, onu insure etsinlər, sığortalasınlar. Deməli, həmin bu maliyyə sistemləri, yəni məzənnə valyuta sistemləri və yaxud monetar sistemlər. Burada biz bayaq dedik, bəzi ölkələr tam sərbəst buraxır, bəzi ölkələr fiks edir, bəzi ölkələr nəsə kompromis tapır, nə
tam olaraq sərbəst buraxır, nə də tam olaraq fiks edir. Müəyyən şərtlər deməli yerinə yetirildikdə onu şey edir, idarə edir. Digər hallarda qarışmır. Digər hallarda deyir mənlik deyir, qoy bazar özü həll etsin. Burdakı dilemma nədir? Bunun elə bir niyə görə hansı biri yaxşıdırsa yəqin onu eləsinlər də hamısı. Niyə biri belə eləyir, biri elə eləyir? Nədir problem? Niyə görə dəyişir bu yanaşma? Və yanaşma mütəmadi olaraq dəyişir. Eyni ölkədə dəyişə bilər hətta. Yəni burada iki elə bir şey var da, tərəzin iki xanası var. Və hər bir xanada hansısa bir prioritet var. Həmin ölkə üçün prioritet nədirsə, o ona dair gedəcək. Yəni sərbəst buraxılmış məzənnə bazarı onun üstünlüyü nədir? O şəffaf, o təmiz bazardır. Normal bazardır. Əgər o məzənnənin qiymətini bazar formalaşdırılsa, yəni məzənnənin özünü bazar formalaşdırılsa, deməli mənim ölkəmdə bu evronun və yaxud nə bilim manat dolların qiyməti nədirsə, bazarda da odur. Mən bilirəm ki, bu qədərdir. Onu başlayanda fiks edilmiş sistemdə bank başlayanda, mərkəzi bank başlayanda onu deməli süni olaraq, bəli, süni olaraq onu ona təsir etməyə, onu çalışıb saxlamağa və yaxud dəyişməyə nə baş verir? Hansısa anda mərkəzi bankın rezervləri sadəcə bitə bilər və ondan sonraki andan inflyasiya, hiperinflyasiyaya keçə bilər. Yəni kəskin şəkildə şey ola bilər. Yəni iqtisadiyyatın bugünkü göstərdiyi məzənnələr real məzənnələr deyil. Bazar onları görür, elə bilir onları yaldır. Əslində onların arxasında süni, deməli, ortaya, dövrəyə buraxılmış pul durur. Hansı ki, istənilən gün bitə bilər. O rezervlər sonsuz deyil. Siz təsəvvür edin bir anlıq. Bizim bugünkü gündə ixracımız, neft ixracımız dayansa, təsəvvür edin sabah bir Amerikadakı bir alim, Yaponiyadakı bir alim, artıq məncə baş verir o, yeni bir şey tapsa, enerji mənbəsi. Nə bilim, duzlu sudan enerji çıxarda bilərlər. İstənilən bir şey havadan, nə bilim, küləkdən. İndi də var o, amma o qədər sərfəli deyil. Sabah sərfəli olsa nə baş verəcək? Neftdən hamı imtina edəcək? Nəyə lazımdır neft? Var da havadır. Okeanda ən qədər şey var. Duzlu su var. Nəsillərə çatacaq. Yüz illiklərə çatacaq. Neftin bazarı ölsə, bizim idxalımız dəyişməyəcək. İdxal etdiklərimiz onlardır, bu de, iPhone-dur. Düzdürmü? Nə bilim, qida məhsullarıdır. Nə bilim, xidmətlərdir və s. Onları biz, ya biz gələk deyək ki, onları daha istəmirik. Saxlayın. Ya da biz onları davam eləcəyik idxal eləməyə. İxracımız isə gələcək demək olar ki, nə bilim, sıfıra yaxınlaşacaq. Bir nar soku ilə siz bu qədər iPhone ala bilməyəcəksiniz. Düzdürmü? Nə baş verəcək? Bizim malatımız başlayacaq ucuzlaşmağa. Kəskin şəkildə. Bunun qarşısını alacaqlar, təbii ki. Bunu çalışacaqlar, sabitləşdirsinlər rezerv hesabına. Amma bu davamlı olaraq getsə, bir il ərzində, iki il ərzində, o rezerv yetməyəcək. Rezerv bitəcək, əriyəcək. Rezerv indi nəyin hesabına yığılır? Həmin neftin satışına görə yığılır. Çünki artıqlaması ilə satırıq hətta. Onun real qiymətindən ola bilsin, biraz artıq qiymətə satırıq bazarda. Çünki bazar qiyməti elədir. O əriyəndən sonra bizdə başlayacaq hiperinflyasiya. Yəni, bunun qarşısını almaq üçün nədir? Tədiyə balansı olmalıdır. Sistem elə qurulmalıdır ki, yəni iqtisadiyyat elə sağlam şəkildə olmalıdır ki, onun aldığı ilə satdığı təxminən eyni olsun. Bizdə indi eynidir, hətta biz daha çox satırıq. Bizdə nət eksportdur, kim dedir ya? Siz dediniz, niyə görə nət eksportdur? Çünki biz daha çox satırıq, nəinki alırıq və çünki nefti o qədər satırıq ki, onun da qiyməti yüksəkdir. Bütün digər ithal etdiklərimizdən çoxdur artıq, hətta. Düzdürmü? Bu iki sistem arasında mərkəzi bank seçim verəndə o nəyi nəzərə alır? Ki, mən bunu sərbəst buraxım, yoxsa sərbəst buraxdıqca bilir ki, iqtisadiyyatı sağlamdır. Amma iqtisadiyyatın həddindən artıq çox sağlam olması qeyri-sabitliyə də gətirib çıxara bilər. Normal iqtisadiyyatı götürəm, tutaq ki, hər şey təkcə neft asılığı yoxdur təsəvvür elək. Qeyri-sabitlik ola bilər, yenə də tam sərbəst buraxılsa. O qeyri-sabitlik nəyə gətirib çıxardır? Şirkətlər çəkinirlər işləməkdən. Daha az istehsal eləməyə başlayırlar. Daha az investisiya qoymağa başlayırlar. Ölkədən gedir kimsə, yəni xarici hansısa istehsalçı,
deyir ki, yəni neyinirəm, bu ölkə daha sabitdir Azərbaycana baxanda. Sony-nin gözündə Azərbaycan kimi 100 dənə ölkə var. Və yaxud nə bilim Apple-ın gözündə. Deyər, burdan çıxardım, bura ataram, nə fərqi? Excel-da bir dənə line-ları dəyişəcək. Həll olacaq məsələ. Düzdürmü? Bir menecer. Nəticədə bizdə 1000 nəfər işini itirəcək. Excel-da bir dənə copy-paste eləməklə. Düzdürmü? Deməli, bunlar çalışırlar kompromis tapsınlar. Nə çox qeyri-sabit olsun sistem, müəyyən qədər sabitlik olsun ki, iştirakçılar, bazar iştirakçıları əmin olsun ki, bizim atlanıb düşməyəcək bizim işlədiyimiz məzənnələr bir gün içində. Yəni dəyişsə də müəyyən bir deməli necə deyim, uzun müddət ərzində dəyişəcək və elə bir kəskin şəkildə dəyişməyəcək. Belə bir mühit olsun. Və yaxud və eyni zamanda bunu tam sırf bunu saxlayanda artıq real iqtisadiyyatdır, real məzənnələr artıq yaddan çıxır, unudulur və hansısa moment bunlar ayırlar ki, rezervlərimiz yoxdur, artıq bunu saxlaya bilmirik, neyiniyək? O momentdə nə baş verir? Rusiyada baş vermiş 98-ci ildə. Bir gün içində Rus rublu, nə bilim, 10 dəfə, 3 dəfə, 4 dəfə ucuzlaşmışdı. Cəmaat amma eyni maaş almağa davam edir, təsəvvür edin. Təsəvvür edin, siz bugün 1000 manat maaş alırsınız və bugünkü günə gedib ona müəyyən bir mal alırsınız, xidmət alırsınız. Həmin maaş bir aydan sonra siz 3 qat az ala bilir bazarda, fayda verir sizə. Sanki maaşınızı 3 qat kəsiblər, 300 manat eliblər bir ay içində. Ona nə deyirlər? Default deyirlər, hə? Onu dövlət elan eləyir ki, mən default olmuşam, mənim qiymətli kağızlar vasitəsilə buraxır o borcları, sonra bir gün içində o qiymətli kağızlar ucuzlaşır və məcbur olurlar artıq bütün kursları dəyişməyə, çünki başqa resurs yoxdur onu eləməyə. Deməli, ona görə burada hər iki sistemin elə bir yaşıl və yaşıldır. Göylə sarı rəngi var. Hansı ki çalışırlar deməli tənzimləyici orqanlar onların arasında müəyyən kompromis həmişə saxlasınlar. Okay, tədiyə balansı. Bu nədir? Bu bir statistikadır. Buyurun. Bəli. Həm kompromis tapmaqdan da, həm təbii ki, yəni tam fix saxlamaq mümkün deyil. Həm də bizim imkanımız var bugünkü gündə. Yəni bizim idxalla ixracımızın arasında o qədər gap yoxdur, o qədər ara yoxdur, boşluq yoxdur. Biz satdığımız qədər alırıq. Hətta biraz çox satırıq, nəinki alırıq. Ona görə manatımız son illər ərzində güclənib, fikir verir sizə. Neçəyə idi manat 5 il, 10 il bundan əvvəl? Bir şeyə yaxın idi, yox? Daha doğrusu 1 euroya yaxın idi hətta. Yox, səhv edirəm. 1 dollara yaxın idi. İndi artıq 1 dollar 0.80-dir. Yəni manat daha güclənib. Dollar ona nisbətən ucuzlaşıb bizdə. Çünki biz artıq neçə il ərzində, 5-6 il ərzində o həmin neft ixracatının ən pik vaxtını yaşayırıq. Bu gün də davam edirik onu yaşamağa. Biz daha çox bazarda satırıq, nəinki alırıq. Onun sayəsində bizim valyutamız həmin, mən deməzdim ki, indi bizdə çox fix edilib, yəni bizdə çox tənzimlənir, yox. Demək olar ki, bizdə sərbəst buraxılıb. Bəzi hallarda ola bilsin, bir günlük, iki günlük müdaxilə edirlər, o da sonra düzəlir yəni. Ki, biz necə bir gün ərzində şey olmasın, kəskin kursun qalxıb düşməsi olmasın. Amma yenə də uzun müddətdə götürsək, orta müddətdə götürsək, elə bir şey gözlənilmir. O da ki, əsasən neftin, onun niyə görə neftin qiyməti hər gün xəbərlərdə birinci deyirlər? Birinci deyirlər ki, atəşkəs pozulub, sonra neftin qiymətini deyirlər. Düzdürmü? İki xəbəri deyirlər. Çünki neftin qiyməti hər şey təsir edir bizim üçün bugün, çünki önəmli bizim üçün odur. Yolumuz nədir? Çıxış yolumuz nədir? Neftin payını azaltmaq, deməli, iqtisadiyyatın digər sektorlarını inkişaf etdirmək ki, onlar da nəsə çıxartsınlar bazara, onlar da nəsə satsınlar. Düzdürmü? Yeganə yol budur. Və yaxud importu azaltmaq. O da yenə də qeyri neft sektoru inkişaf etdikcə, bu günlərdə biz görürük o inkişafını. Düzdür, ola bilsin, istədiyimiz qədər sürətlə inkişaf etmir. Amma görürük nə isə. Əgər mən 10 il bundan əvvəl marketdən yerli, nə bilim, sosiska almaqdan qorxurdum, sözün düzdür. Çəkinirdim 90-cı illərdə.
Bu gün sərbəst alıram onu. Düzdürmü? Deməli inkişaf edib sasiska bazar. Yo, ya ciddi deyirəm. Elə başa düşmüyün ki, şey deyirəm. İroniya ilə yanaşıram. Yavaş-yavaş o bazarlar bizdə əhalinin etibarı gəlir. Ondan sonra bazar formalaşır, oturur yerinə. Oturandan sonra bu artıq başlayır ixrac barədə fikirləşməyə. Birinci öz daxili şeylərini ödəyir, daxili tələbini. Ən azı mənim tələbimi mənə sasiska yedizdirməklə bizim daxili bazar ən azı kursun qalxmasının qarşısını alır. Çünki mən əks halda mən onu xaricdən alırdım. Düzdür mü? Ona görə sasiska yiyin. Deməli, tədiyə balansı nədir? Kim bilir? Ha? Bəli, bəli. Bu nədir? Statistikadır. Bu il ərzində ölkə özündə 3 hesab aparır. 2 hesab əsasən, deməli, cari hesabdır, bir də kapital hesabı. Bəyax, dedi qardaş. Deməli, cari hesab nədir? Sırf mən nə qədər ixrac etmişəm, nə qədər idxal etmişəm. Gəlin, bu növbəti cədvəli var, ora gələcəm. Kapital da eyni şeydir. Mən nə qədər öz aktivlərimdən satmışam digər ölkələrə, yəni digər ölkə gəlib məndə burada aktiv alıb, nəsə mənim səhmimi alıb, hansısa mənim şirkətimi alıb və mən nə qədər xarici ölkələrdə gedib yatırım eləmişəm, nə qədər olaraq pul investisiya etmişəm. Bu iki axınların net fərqidir. Net fərqi. Tədiyə balansının, təbii ki, əgər mən daha çox satmışamsa, daha çox eksport etmişəmsə, mənim, bəli, profitim var, müsbətdir, əks halda negativdir, mənfidir, deficiti var. Deməli, ümumiyyətlə, iqtisadiyyatdə bu bir neçə necə deyim, prizmadan baxılır buna. Təkcə o demək deyil ki, hə, valyutanın kursu dəyişəcək, qalxacaq. Bu onlardan biridir. Görürsünüz, yeri bu nəyə təsir edir? Yəni, tədiyə balansının negativ və yaxud müsbət olması, mənfi və yaxud müsbət olması təkcə yerli valyutanın məzənnəsində deyil. Digər amillər də var ki, onlardan da bu xəbər verir. Məlumat kimin bu bir göstəricidir bazar iştirakçıları üçün. Beynəlxalq bazarda davranışımızı müəyyən edir. Yəni, kimsə qıraqdan görəndə ki, məndə tədiyə balansım negativ olaraq davam edir, bir, nə bilim, 5 il, 10 il ərzində, onlar artıq gözləyə bilər ki, mən bəzi importları dayandıracam. Bunlardan aldığım mallarının gəlməsinin qarşısını alacam. Çünki başqa yolum yoxdur. Təsəvvür edin ki, əgər mən neftin başlayacaq azalmağa, mən indi importin qarşısını almalıyam da ki, bu kurs dağılmasın. Necə alacam importin qarşısını? Çünki bugünkü gündə mənim bazarımda elə bir mal var ki, həm yerlisi var, həm xaricisi var. Bəli, mən ne edəcəm? Gömrük şeyini qaldıracam. Vergisidir, nə deyirlər onu? Tarifin qaldıracam. Nəticədə nə baş verəcək? O xarici ölkənin istehsalçısına sərf etməyəcək bura şey etməyi. İxrac etməyə, yəni mənim ölkəmə gətizdirməyi. Mən də keçəcəm məcburi olaraq bu yerlisindən alacam. Nəticədə çalışacağam bu tədiyə balansı düzəlsin. Yəni, həmin tədiyə balansa fikir verməklə təsəvvür edin, xarici maliyyə menecerlər müəyyən bir risk xəritəsini çəkə bilərlər ki, deyə bilərlər ki, biz nə bilim, 80 ölkəyə eksport edirik, amma bu 5 dənə ölkədə artıq qırmızı işıq yanır. Nə işıqdır o? Onların tədiyə balansı kəskin şəkildə negativləşib. Bunlardan gözləmək olar ki, bunlar başlasınlar bizi gömrükdə sıxmağa. Düzdür mü? Bunu fikirləşir. John. Fikirləşəndən sonra nə edir? Başlayır artıq düşünməyə ki, mən burada nə edə bilərəm? Əgər o baş versə, nə edə bilərəm? Kiməsə satmaq olar o biznesi tamamilə. Ora baxır. Yəni, və yaxud bunu çəkib digər ölkəyə yönləndirmək olar. Yəni, artıq fikirləşirlər ki, bunun idarə edilmə yolları nədir? Bunu necə idarə edə biləcəklər? Bu böyük, yəni, təsəvvür edin, hər bir, bax, bu yumru, nə bilim, dörd bucaq bir elmdir, bir kitabdır. Hansı bir adamın, ola bilsin, nə bilim, aylar ərzində, illər ərzində yığdığı təcrübədir. Və dünya bazarında rəqabət bu, ümumi bir şeydir, göstəricidir. Buna yanaşma nədir? Yəni, baxırlar ki, bu ölkənin tədiyə balansı elə həmişə negativdirsə, deməli,
bu ölkənin axırı yoxdur da. Yəni bu ölkə bir şey istehsal eləmir, bir şey çıxartmır dünyaya. Elə həmişə idxal eləyir, idxal eləyir. Okey, nəyin hesabına yaşayır bu? Onu İsveçrədə ola bilsin bir tək bank xidmətinə görə dolanır. Və yaxud nə bilim Lüksemburqdur, bank xidmətinə görə dolanır. Bütün digər xidmətləri alır. Yəni bu ölkə ümumiyyətlə onun elə bir nüfuzu, imici artıq müəyyən formada dəyərsizləşir dünya bazarında. Və yaxud əksinə ola bilər. İndi yəqin son illərdə Çin ola bilsin o tədiyə balansında həmişə profitdən işləyib. Yəni Çini artıq böyük bir idxal edən, ixrac edən ölkə kimi bilirlər. Və bu müəyyən bir nüfuz qazandırır, müəyyən bir artıq şirkətlər quru, öz işlərini ona uyğun qurur. Ki mən necə eləyim? Hə, geç tez Çin bura da gələcək. Fikirləş. Bəli, bəli, gəlib uşa. Sizin aranızda da ola bilsin kimsə var. Yoxdur elə. Okey. Deməli, qayıdaq tədiyə balansına. Sonuncu mövzumuzdur əslində. Sizin bütün digər bu proqram çərçivəsində bundan başqa dərsləriniz, onlar da belə olub. Yəni, 2 saat ərzində bir fəni keçmişsiniz. Təqdimat olub. Necə olub? Hərəsində 2 saat. Nələr olub, hansılar olub? Sözün düzü mənim üçün rahat olan bir mövzu deyil. Özümü çox narahat hiss edirəm. Çox, yəni, hər dəfə sual verəndə inarısız fikirləşirəm ki, mən bunun cavabını biləyəm. Zarafa deyirəm. Yox, həqiqətən deyirəm, bizim niyə görə? Çünki mən təmsil etdiyim şirkətin əsas işi bu deyil. Ümumiyyətlə, Azərbaycanda elə bir şirkət yoxdur ki, bununla məşğul olsun, belə gündəlik şəkildə. Mərkəzi bankda bundan məşğul olan daha çox. Yəni, mərkəzi bankda işləyən tanışlarınız, dostlarınız varsa, sizə yaxşı məsləhət verə bilərlər. Yəni, hansı ədəbiyyat oxumaq, hara baxmaq, nəyə baxmaq. Yəni, bunu tövsiyə görürəm sizə. Sonra, Maliyyə Nazirliyində ola bilsin kimsə işləyən varsa, o olur. Bizdə auditdir, biz mikro iqtisadiyyatla məşğuluq. Biz şirkətlərin daxili işləri ilə, daxili işlərin deyəndə ki, onların maliyyə hesabatları ilə üzləşirik. Onların maliyyə hesabatlarını yoxluyuruq. Nə dərəcədə düzgün olduğunu yoxdururuq. Bu beynəlxalq maliyyəyə heç bir aidiyyəti yoxdur. Çox nadir hallarda bizdə consulting da var. Consulting da var. Əgər bizə müraciət edənlər olursa, amma çox əfsuslar olsun ki, mənim departamentim deyil, mən auditdəyim deyə, mənim rastlaşdığım bir şey deyil. Amma olur bizdə. Hansısa xarici şirkət müraciət edir ki, mənim filan-filan problemlərim var. Misal üçün, Gürcüstanla işləməkdə və s. və s. Bizim konsultantlar artıq onlara məsləhət görürlər ki, bu problemləri necə aradan qaldırmaq. Digər mövzuları soruşurdum. Hansılar idi bundan başqa? International Finance-dan başqa nə keçmişsiniz burada? 2 saatlıq. Marketing başqa? Yəni elə-belə presentation skills. Business kommunikasiya. Sonra? Bundan da qutarır. Hə, təqdimatları necə hazırlamaq lazım? Onu keçmişsin. Okey. Buyurun. Ola bilər Azərbaycanda transferli şirkətlər az deyə bəlkə sizin ehtiyacınız olun, amma transferli şirkətin auditi ilə məşğul olan şəxs məncə bunu... Təbii ki. Yəni, mən də ona görə deyirəm. Mən misal üçün Azərbaycanda olarkən, mənim təcrübəmdə, yəni transmilli deməzdim mən o şirkətlərə. Çoxsunda var hansısa xırda bir. Onlar da bilsə əhəmiyyətli dərəcədə olmur. Yəni transmilli düzgün başa düşün mənasını. Transmilli o demək deyil ki, mənim şeydə nədir adı? Bir hansı xarici ölkədə bir dənə balaca ofisim var, demək deyil ki, mən transmilliyəm. Transmilli o zamandır ki, mənim gəlirlərimin əksər hissəsi xırda-xırda hər bir ölkədən yığılıb gəlir təşkil. Yəni mənim öz ölkəmdə satdığım ümumi satdığımın 10%-dir. Yerdə qalan 90%-ı mən xaricdə satıram. Əgər elədirsə, 80%-ı xaricdə satıram. Əgər elədirsə, mən transmilliyəm. Əgər mən 95%-ı Azərbaycanda satıram, gedib orada Qazaxstanda bir dənə ofis açmışam balaca şey xətrinə, o demək deyir ki, mən transmilliyəm. Yəni, məncə yoxdur. Var. Yəni, söz, kəlimə olaraq ola bilsin fərqi var. Amma şirkət desək, global şirkətlə, transmilli şirkət məncə eyni. Başqa bir mənə soruşmaq istəyirəm. Hətta tərcüməsində də tapmadınız fərq. Mən bir şey deyəm. Düz başa düşmədim, üzr istəyirəm. Üzr istəyirəm. Da. Domestic, multinational. Üçüncüsü də global-dır.
Aa, onda mən onda bu həmin sualdır ki, mən cavabını bilmirəm. Bayaqdan qorxdum sualdır. Mən bir şey deyə bilərəm bu sualı. Bəli, buyurun. Yanında deyil, hardan amma belə bir şey oxumuşdum. Global şirkət deyəndə ancaq xarici ölkələrdə öz məhsulunu satmaq nəzərdə tutulur. Transmilli isə həm də orada fəaliyyət göstərməlidir, yəni ofis olmalıdır. Hə, o da ola bilər. O da ola bilər. Çünki fərqli olur, bəli. Siz sata bilərsiniz hər bir ölkədə, amma istehsal öz ölkənizdə ola bilər. Sadəcə olaraq digər ölkələrdə satış nöqtələriniz var, distributorlarınız var. Bu ola bilər. Misal üçün Google-ı götürsək, Google-ı. Bu iPhone məncə yox, Çində istehsal olunur, o yığılır. Valla o qədər şeydir ki o. Google-ı götürsək, bəli, onların əsas o istehsalat gücü Amerikadadır da. Yəni o server hansı ki sizin o axtarış şeylərinizi emal edən server, o Amerikada yerləşir. Yəni onun əsas iş qüvvəsi də Amerikadadır. Bütün digər ölkələrdə şeylərdir, kiçik ofislərdir. Invoice-ları, zatları yığırlar, nəsə belə gedib kimdənsə görüşlərdə iştirak edirlər. Representative funksiyası. Maşın satanları, bəli, göstərmək olar. Çünki onların bir neçə ölkələrdə fabrikləri olur adətən. Yəni, ən azı mən bilirəm ki, böyük istehsalçıların, Mercedes kimin, Toyota kimin, onların hər bir ölkədə demək olar ki, hə, böyük ölkələri götürsək, Amerikada, nə bilim, Avropada var, Kitayda var, Çində var, yəni, artıq bütün tam olaraq şirkət olaraq qururlar onlar. Bir hansı funksiyanı vermirlər ora. Şirkət olaraq sıfırdan bir zavod qururlar. O şirkətin hər bir şeyi var. Mühasibindən tutmuş marketing menecerinə qədər hər bir şeyi var. Onda artıq bu şirkətin yəni fəaliyyəti tam olaraq o ölkədədir. Yəni onu törəmə müəssisə kimi onlar yaradırlar. Bir də var ki, eksport edirsən sadəcə hər bir yerə. Orada şirkətin yoxdur. Satırsan, aparırlar, daşıyırlar, orada satırlar sənin malını. Tədiyə balansından danışırdıq. Burada çox sadədir. Yəni, bunu bölürlər. Cari hesab, kapital hesabı, mən dedim bəyək. Cari hesabın ixracını kreditinə yazırlar. Yəni, bütün ölkədən nə satılırsa, mən nə ixal edirəmsə, onun əvəzində aldığım bütün pul, yəni manat olaraq, manat ekvivalenti olaraq, tədiyə balansının kreditinə yazırlar. Burada nələrdir? Mallardır, xidmətlərdir, kapital gəlirlərdir. Malları, xidmətləri başa düşdük, kapital gəlirləri nə ola bilər? Yox, investisiyadan olan gəlir. Dividend, faiz. Mən kiməsə borc vermişəmsə xaricə, borcun özün getməsi deyil. Borcdan onlar mənə faiz ödəyirlər, ha, mənim gəlirimi, bəli. Və yaxud mən yatırım etmişəmsə, onlardan aldığım dividendlərdir. Kapital gəlirləri. Bunlar mənim cari hesabımı artırır, kredit eləyir. İthal isə əksinə işləyir. Təbii ki, eyni şeydir. Əksinə işləyir. Və bir tərəfli ödənişlər də var burada, tədiyə balansında. Bunlar nədir? Bir tərəfli ödənişlər nəyə deyilir? Orada dövlət tərəfindən yardımlar. Bəli, tamamilə doğrudur. Tamamilə doğrudur. Hansısa, nə bilim, hədiyyələr, yardımlar, humanitar yardım, bunun yanı əvəzindən də heç bir mal içində gəlmir mənə, elə belə pul gedir və yaxud mal gedir. O çizgini altındır, yəni. Necə? Transfer payment çizgini altındır. Bəli, bəli. O həm o tərəfdə, həm bu tərəfdə ola bilər. Həm mənim ölkəmə kimisə kömək elə bilər, həm mən kömək elə bilərəm. Bu cari hesabdır. Niyə görə bunun adını cari qoyublar? Çünki bu mənim istehsal etdiklərimin satışıdır, yəni bu əməliyyat fəaliyyətidir. Mənim gündəlik, yəni ölkəni götürsək, ölkəni bir böyük şirkət kimi təsəvvür etsək, mənim elə bir istehsal etdiklərim nədir? Mənim əməliyyat fəaliyyətimdir. Mənim aldıqlarım isə mənim əməliyyat xərcəmdir. Mən onları alıram ki, o istehsal etdiyimi istehsal edim. Okay? Sata bilim o, çıxardım, satım. İkinci hesab isə kapital hesabıdır. Bu əməliyyat fəaliyyəti deyil. Bu nə fəaliyyətdir? Bu yatırımdır. Mən harasa pul yatırıram ki, o pul xərci mənim cari şeyimi ödəmir, tələbimi. O, mən onu eləyirəm ki, orada bir istehsalat təşkil olunsun, orada bir şirkət yaransın və o şirkət başlasın artıq nəsə eləməyə. Bu, daha uzun müddətli yatırımlardır. Bunların həm debitində, həm kreditində təbii ki, görə bilirik biz bunları. Niyə görə? Çünki həm mən bir ölkə kimin, haradasa, kiminsə, hansısa necə ki Sokar gedib Türkiyədə nə almışdı Sokar Türkiyədə?
Petkimi alan kimin? Bəli. Eyni şəkildə gəlib burada misal üçün konfidensial olmayan bir məlumatı desəm, misal üçün Bank of Baku mən bilən rəsmi olaraq payçısı EBRD deyə kimdirsə. Yəni xarici bank bir deməli payını 20% yəni azlıqdır təbii ki, böyük bir şeydir. Məs ona görə də bölünüb fikir verirsiniz 2 sətir var orada. Birbaşa yatırım, bir də portfel yatırım. Bunu yenə də Azərbaycan dilində mən ola bilsin biraz düz tərcümə etməmişəm. Birbaşa yatırım nədir? Mən investisiya edəndə artıq oradakı biznesin tam nəzarətçisi oluram. Oradakı biznesə yiyələnirəm. Orada nə baş verirsə, mən oranı mən idarə edirəm. O da nə vaxt baş verir? 50%-dən çox aldığım zaman. Səhmlərin 50%-dən artığını mən əldə etmişəmsə, ora mənimdir. Ona mən nə deyirəm? Törəmə şirkəti deyirəm. Çünki mən ona tamamilə şey edirəm, nəzarət edirəm. Adətən necə olur nəzarət, nədə əldə olunur? Şirkətin əsasnaməsini oxumusunuzmu? Hə, istənilir. Səs vermə hüquqları olur. Şirkətin yaradılmasını yəqin keçiblər sizə. Yəni, şirkət ümumiyyətlə, harada, necə olur ki, şirkət peydə olur, çıxır ortaya. Əsasnamə olur. Əsasnamədə deyilir ki, bu şirkəti filan kəs, 3 nəfər yaradıblar və bunun nizamnaməsində filan qədər pul qoyublar. Və yaxud filan qədər səhm buraxıblar, eyni şeydir, mənası eynidir. Hərəsi, misal üçün, 33 dənə səhm buraxıb, nəticədə 100 olub, yuvarlanmış. Bu 3 nəfərin heç birinin əlində tək başına nəzarət elə çıxır ki, yoxdur. Düzdürmü? Mən gəlirəm, birindən 33% alıram, digərindən də 28% alıram. 26, yox, 20, şey, 28. 28, yox, 18. 18% alıram. Olur 51. Mən nə deyirəm? Mən deyirəm ki, mən bunların səhmdarlarının yığıncağına gəlsəm, mənim o səs vermə hüququ da həmişə bir səs şeyə verir, səhmə bir səs vermə hüququ verilir. Yəni, bu normal bir praktikadır. Elə olmur ki, 1% səsə 2% səs vermə hüququ verilsin. Eyni verilir. Yəni, əgər mənim səs vermə hüququm daha çoxdursa o şirkətdə, artıq mən oranın bütün fəaliyyətini mən idarə edirəm. O zaman birbaşa yatırım olur. O zaman mən deyirəm ki, mən artıq o biznesi tam yiyələnmişəm ona, tam almışam. Portfel yatırımlar isə kiçik yatırımlardır. Siz bugün portfel yatırımı elə bilərsiniz. Girin, hansısa broker şirkətin vasitəsilə, siz bu saat Google-ın səhmini ala bilərsiniz. Bir səhmini. Və yaxud nə bilim, onun da səhmini, bilməm, neçəyə də bilərsiniz. Düzdürmü? Və o elə yatırımlardan, nə bilim, yüzlərlə eləyə bilərsiniz. Və böyük şirkətlər də təbii ki, elə bilər. Amma sizin o yatırım nəticəsində o şirkət üzrə heç bir nəzarətiniz olmayacaq. Sadəcə olaraq, milyonlardan biri olacaqsınız və yaxud 10 dənə şirkət, kiçik bir səhmdarın biri olacaqsınız. Son nəticə olaraq iki növ yatırımları bunlar bölürlər. Həmçinin bura borc qiymətli fikir verir, mən bayaqdan danışdığım səhmlər idi. Bundan başqa borc qiymətli kağızlar da var. Borc qiymətli kağızlar nədir? Debt security var, equity securities var. Debt security borc qiymətli kağızdır. Yəni, şərt deyil ki, mən şey edim, investisiyamı məhz onun nizamnamə kapitalına qoyum. Ola bilsin, mən ona hansı uzun müddətli borc verirəm. Kredit kimi bir şeydir o. Yəni, borca verirəm pulu. Buna da kapital hesabına aid edirlər. Çünki bu da əslində uzun müddətli olduğuna görə bu da əməliyyat bir şeydir. Bu da yəni şirkətin qurulmasına, şirkətin hansı ola bilsin genişləndirilməsinə yönəlmiş bir şeydir. O, oradakı şirkətin. Və mən bunu xərcləyərkən bu da borc qiymətli kağızları olaraq mənim kapital hesabıma yatırılır. Deməli, kapital hesabımda uçota alınır. Və digər investisiyalar burada müəyyən faizlər və s. Bu tədiyə balansı məncə Azərbaycanda səhv eləmirəmsə Mərkəzi Bank tərəfindən şey olunur. Yəni, onu uçota aparılır. Yenə də buna makroiqtisadi nöqtə-i nəzərdən təbii ki, baxılır həmişə. Yəni, baxılır, görürlər ki, bunun nəticəsi nədir? Və nəticəsin nə olmasından asılı olaraq bu birbaşa rezervlərə təsir edir. Yəni, ölkənin rezerv hesabı var, üçüncü hesabı, hansı ki, o da tədiyə balansının elementidir. Bu, həmin rezerv hesabı yuxarıdakı iki hesabın nəticəsinə görə, net nəticəsinə görə, xalis fərqinə görə bu hesab ya azalır, ya artır. Yəni, orada defisit olduğu zaman bu məcbur da onu rezervdən ödəsin. Və ya rezervında da pul yoxdur, neynəyəcək? İki yolu var. Borc alacaq.
emisiya edəcək, o da gətirib şeyə çıxardacaq, məzənnənin enməsinə. Çünki təklif artacaq. Yəni iki yolu var. Ya məzənnə aşağı salınır, ya da bunun şey edirlər. Yeni borc alırlar. Yeni borcu da ki almaq üçün gərək hansı xarici ölkə sən onu versin. Düzdürmü? İstiqraz borc almaq anlamına gəlir. Yəni istiqraz buraxmaqla borc götürmək, yəni arasında bir fərq yoxdur. İstiqraz da buraxanda gərək sən o istiqraz alan olsun. Yalnız yəni borc verən olsun gərək ki sən onu buraxasın. Bu qədər. Bizim bugün söhbət edəcəyimiz 15 dəqiqəmiz var. Gəlin, suallarınız varsa müzakirə edək. Mənə çox maraqlıdır, sizdə bugünkü gündən sonra hansı mövzular olacaq? Onların arasında strateji idarə etmə sonra accounting olmayacaq, mühasibat üçün. Maliyyə hesabatlar. Yoxdur öyle bir şey. Onda mənə maraqlıdır ki, bu proqramı yəni yo, bir dəqiqə, biznes akademiyadır sizə şey eləyən. Aha. Planlaması və büdcə. Daxili nəzarət, təchizat zəncirinin idarə edilməsi, maliyyə hesabatı, layihə. Daxili nəzarət. Okay. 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 Çünki mən oradakı uşaqlar biz ondan öncəki treyning nə treyning idi? Başqa idi, bu deyildi. Biznes akademiya deyildi. Yox? Ha. O tamamilə başqa bir proqram idi. Hə? Mən uca səhv salaram olar, bir qarışdım. Biznes. Sizə dəstəymişəm. Hə, Rauf müəllim yerinə. Hə, onun arxozdaydı. Hə, o heç. O davam eləyir mi o da? İqtisad universitet. İqtisad universitet. Şey, davam edir mi oradakı dərsə? Yox, bu semestr. Orada mən Rauf demişdi ki, maliyyə şey uçotu olacaq, amma məncə olmadı. Oldu, olacaq. Olacaqsa çalışacağım o kursa yazım özümü. Çalışacağım ama bilmirəm hələ də dəqiq bilmirəm. Çünki o mövzuda məhz. Yəni biz auditorlar çox rahatıq. Niyə görə gündəlik işimizdir çünki. Gündəlik işimizdir, yəni maliyyə uçotu. Financial accounting. Hə. Oradakı yəni treyningin həm necə deyim, auditoriya effekti belə auditoriyanın aldığı faydanı mən birbaşa ölçə bilirəm özüm. Görürəm ki, mən nəsə vermişəm. Bu gün də nəsə vermişəm sizə. Ən azından. Bəli, amma yəni yaxşı olar ki, şey eləsinlər. İndi ona görə mən soruşdum ki, digər mövzular hansıdır? Məncə Deloitte-dan başqa heç kim olmayacaq onda bizdə. Okey, bugünkü mövzumuza dair suallarınız varmı? Bu kitabı sizə şey edə bilərəm, yaza bilərsiniz. Hansı müəllifdir bu? International Financial Management deyə bir kitabdır. Müəllif biri deyəsən çinlidir, Yi Undu adı. O birisi Resnik. Bunu mənim işim verib mənə, sözü düzü bilmirdim ki, belə bir... Hər bir səhvəsini. Başqa hansı şirkətlər olub burada təqdimatda? PG olub. Ernst & Young olmuşdu artıq. Olacaq. Ha, bütün bu sponsorlar olacaq. Paşa Bank, BP. Okey, biz 10 dəqiqə biraz tez şey elədik, başa çatdırdıq. Amma yəni, suallarınız yoxdursa, mən 10 dəqiqəlik nəsə özümünə girəcəm. Ha? Coffee break-ımız var. Ha, buyursunlar onda. 10 dəqiqə kofi içə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm amma. Sağ olun.